Baş sponsorlar Berkti, Manzara Baku. Xüsusi sponsorlar Final Çayları. Sponsorlar Bizim Tarla, Suzanni Baku təqdim edir. Daha çok lezzet. Daha çok heyecan. Daha çok eğlence için. Berkti, içmelisin. Həftənin şənbə günü səhər saat 10. Qonağın qonağı yenə də sizin qonağınızdır. Bəli, Bakının ən gözəl mənzərəsindən dostlar, sizləri salamlayırıq. Sabahınız xeyir olsun. Biz həmişə bu salamlaşmağa, bu gözəl mənzərədə fikir vermişsə, köynəkdə, nazik koftada elirdik. Amma artıq yaşa sözün deyil, Xəlil xanım. Bülündü. Çünkü... Yox, əslində yaşa sözün demir. Həsrət soyuqlayıb biraz. Allah şəfa versin. Çox sağ ol. Dedi ki, mən palto ilə çıxacağım. Sən də mənə uyğun olaraq üstündən paltarın bir şey et. Mən ona dəstək olmaq üçün geyindim. Yoxsa mənə yaş heç bir təsir edir. Yəni, yalandan genəlmək lazımdır. Yəni, yaş öz sözün deməlidir. Mənzərə Bakıdayıq, əziz tamaşaçılar. Bugün də çox maraqlı qonaqlarımız var. Gedirik onlarla söhbət eləməyə. Həsrəti burada çox saxlamaq istəmirəm. Xəstəliyin üstünə xəstəlik gələr, sonra gələn veriş tək aparmalı olmayım da. Bəli, siz də əziz tamaşaçılarımız xəstələnməyin. Xəstələnmək üçün nə edirsiniz? İsti çay qoyursunuz qabağıza. İmmuniteti qaldıran bu dəqiqə nədir? Zoğal çay, bir də ki, qonağın qonaq olan verilişi. Bizə baxırsınız, nasıl düzəlir? Nasıl düzəlmək nə deməkdir? Pozitiv enerji nə deməkdir? Vitamin C deməkdir. Vitamin... xəstəsən, danışma, biraz az danış. Ha ha. Yaxşı, yaxşı. Həndi tələsirəm. Qonaqlığa gedirəm. Hə. Qonaq çağırıblar. Yaxşı danışarıq, sağ ol. Pilekanlar. Səhər səhər. İdman əla. Bu qonaq qarşılamaq var ha. Bu veriliş başlayır. Görəsən? Qonaq qarşıda mən kökəlmişəm. Hardadır? Kökəlmişəm demişdim ki, sən əsgər. Salam verək. Salam verəkşim. Ay, ay salam. Görmədim, görmədim. Yəqin mən varlı olacağım. Mən varlı olacağım. Salam verək, hoş gəlmişsiniz. Sizi gördüm ama. Necəsiniz? Məni gördüm, mən görür də. Görsəm, məni hamı görür. Hoş gəlmişsiniz. Sizə kompliment dedi. Tanımadım varlı olasa. Ona. Keyif özə. Ama sən hoş gəlmişsin. Sərsə tez gəlmişsin. Gəzə, gəzə. Sərsə durmaq çox çətin məsələdir. Yox, mənim üçün yox. Yox. Mənim üçün yox. Tez durarsınız. Çoxdandır, ha. Yəni, axşam yatmağım saat fərqi yox, necə də yatsam, səhər 8-9. Durursunuz? Mənim iki dənə yuxudan oyadanım var. Ay maşallah. Biri sağda, biri solda. Ay maşallah. Ay maşallah. Tanımadım, amma varlı olacaqsınız. Valla düz belə keçib gedirdiniz. Keçib getsəydiniz bilməyəcəydim. Doğrudan. Nə, varlı olacaqsın, varlı olacaqsın. Ha? Heç nə, deyirəm, deyirəm ki... Deyir ki, heç nəsin. Maşallah, deyir maşallah, göz deyir. Çox sağ ol. Sənəkar, mən bura axırın səfər. Aha. Axırın səfər mən deyim nə vaxt gəlmişsiniz. Aha. Biz keçən dəfə orada çəkiliş eləyirdik. Elə biz çəkiliş edə gördük ki, bizim çəkilişə nəsə bir səs mani olur. Baxaq görək, buradan dronla nəsə çəkirsiniz. Mən deməli, yeni klipimin bir əlavələri qalmışdı orada, Bakının mənzərəsi. Yəni, rejissora pul xərcləmir, operatora pul xərcləmir, özü çəkir, özü paylaşır. Yox, istəmirəm lan. Bakının mənzərəsi dedi, heç sevəyəm. Nəyə Bakının mənzərəsi? Bakının mənzərəsi. Doğrudan Bakının mənzərəsi. Başımız çox gözəldir. Günü gündən dəyişir, çox gözəlləşir. Mən çox sevirəm Bakını, çünki mənim deməli, yaradıcılığımın ilk addımları məsələ Bakıdan başlayıb. Bakıdan və mənim Bakıya gələndə, gələn günü, 1998-ci ildə, aha. Burada bir şəkilim var mənim. İndi o şəkili tapsam, sizə göstərəcəm. Çox xahiş edirəm. Telefonda qalıb o vaxtdan bəri. Bəli, bəli, əlbəttə. Telefonda yox, Elə bir Gəncədən gəldiniz, bura bu da şəkil çəkdiniz. Bəli, bəli. Onda deməli Bakıya avtobuslar gəlirdi Bayılla. Ha. Bayılla gəlirdi, deməli mərkəzdən gedirdi Köhnə avtovağzala. Elə təzə süftə gələndə burada şəkil çəkdirmişsiniz deyə bura doğmadı. Mənə çox doğmadı, çünki mən burada çox şey öyrəndim. Yəni sənət öyrəndim,
Ənvər Sadıqov kimi böyük bir sənətkarı qazandım. Amma çox keçmədi. Yəni gəldim, bir il keçdi, bir ildən sonra mən gözəl sənətkarımız Ənvər Sadıqovla tanış oldum. Burada çox şey öyrəndiniz, amma burada bir də qaçmaq öyrəndiniz. Burada qaçırdınız. Dağıstı parkda. Yox, mən burada qaçsam mənəm. Biz niyə? Krosta görmüşük. Yox, xahiş edirəm. Bilirəm hara vurursun onu. Nə qaçanam. Nə qaçanam. Çünki ayağımda deməli problem var. Sənətkar dedi burada öyrənmiş. Botanika bağında da heç qaçmamışsın. Botanika bağını qaçmışam. Gedək orada qaçım. Bəs orada ayaqda problem olmaz. Bilirəm ki, orada gedən deyil. Sənətkar, mən bir söz deyim. Əslində, siz buradan gəldiniz, bura çox şey öyrəndiniz. Amma mənim cavanlığım, mən buradan aşağı düşürdüm. Orada da mən çox şeylər öyrənmişəm. Bəli, necə düşürdünüz? Çox şeylər öyrənmişəm. Yumurlanıb düşüb, dıbırlanıb düşüb aşağı. Dıbırlanıb, mən həmişə belə olmamışam ki, mən... Yox, nə erməni ağzıydım, o bəyək demirəm, gəlində hiç görmədim. Gözümü hiç görsəm mədim, maşallah. Çox sağ ol, bir mənlə yaxşı başlamışsam. Yeməklə, ikimizin də yeməklə arası yaxşı görmüş. Mən isə bir söz deyim də, deməli, mənim çəkidə çəkimin çoxalmağının səbəbi var. Bilirsiniz də, yəni mən həm 6-7 ildir mən pəhriz saxlayırdım. Və müəyyən yemək reseptim vardı, ancaq müəyyən yeməklər yiyirdim. Pandemiya da mənə dedilər ki, pandemiya başlayanda... İmmunitetin güclü olmalıdır. İmmunitetin düşməməyi üçün... Yeməlisən. Yemək yeməlisən. Mən də kökələndə istədiyim çəkiyə qədər kökələrəm, arıqlamaq istəyəndə də heç bir əziyyət çəkmirəm. Artıq bir həftəyə 6 kilo arıqlamışam. Maşallah. Deyirəm, yemək demişkən, səhər yeməyimiz var, gözəl. Bax, mənzərə Bakı restoranı. Sizi bir də yaxşı səhər yeməyin masa saxlanır. Yeri gəlmişkən, mənə ən sevdiyim məkanlardan biridir və özünüz də şahid olmuşsunuz da. Bəli, dəfələrcə. Gedək. Amma o ki, qaldı, indi xəyələk dedi, sənətkar. Mənim kökəlməyim, mənim şişməyim yeməkdən dövr. Bax, bu hamısı danışa bilmədiyim sözlərdir. Bugün belə başa düşürəm, sən biraz arıqlayacaqsan. Dərddən şişirəm, dərddən başa düşdüm məni. Narahat olun, mən inanmıram bu günləri arıqlayasan. Niyə? Çünki bu günlər mənalı bir gün olacaq. Çox, çox. Amma ürəyində qalanların heç olmasa bir neçə faizin deyəcək, tısı-pısı biraz yatacaq. Yox, bu günləri mən inanıram ki, maraqlı bir gün yaşayacaq. Mənim də hələ qonaqlarım var. Bilirik, bizim verilişimiz çünki qonağın qonağı adlanır. Biz indi qonağımızı aparırıq, səhər yeməyinə qonaq edirik, yemək yeyə söhbət edirik, görək onun qonaqları kimi. Bəli, ona qədər biz izləyin, dəyərli tamaşaçılar, çox maraqlı bir səhər yeməyə verilişdi gözləyir. Amma yeməyə deyəndə mən qaç demək imzalarım. Abbas pis qonaq dəvət eləməz. Bugünün qonaqları xüsusi qonaqlardır. Bugün onlara necə lazımdır qulluq. Cəhddən qoş gəldi. Xoş gəldi, salam mələk. Gəldi, eşq olsun. Xoş gəldi. Aləm gözəl, xızı dağları, sənətkar. Aləm gözəl, qonaq da gözəl. Aləm gözəl. Söz, sən getdin. Söz, bir kəl. Bəs, buna bax, buna bax. Gedək, gəzək biz xızı dağlarını. Nömrəm var səndə? Var. Yığarsan. Otur, oturduğun yerdə. Otur. Sən qaldım, bir dənə kaçtıma bahəsi. Buna bax. Bəh kostümdür ya, bəh. Xayiş eləm, xayiş eləm. Eşk olsun. Söz verin, söz verin mənə də 2X-i, söz verin mənə. Olmur da, bunda ancaq XS olur. XS olur, hə? Bu indi XS-dir. Mən o kostüma görə arıqlayım, sən də bax. Yaxşı. Xoş gəlmişsən, bir də sabahın xeyir olsun. Bir də sabahın xeyir olsun. Süfrə gözəl, əla, yəni burada. Mən sizə deyim, yemədiyim bir şey yoxdur. Hamısından yiyəcəksən. Elə bu veriliş də elə yemək ilə bağlıdır. Yəni ki, yiyib danışırsan, danışıb yemirsən. Ondan gəlin belə eləyək. Siz danışın, mən biraz yiyim. Elə də yoxdur. Mən sənətkar bilirdim ki, sənətkar da olar biraz ego, biraz da pafız. Amma belə ego, necə biz sən yiyib, biz qalaq olmuram. Yumor hissi biraz yüngülvari. Hə, ona baş qoşmaq. Mən nəsə? Ona görə də... Amma ümumiyyətlə, sənətkar, səhər-səhər zaftıq eləyənsiniz, mənə xoş deyirsiniz. Mən səhər yeməyini çox sevirəm. Çox sevirsiniz. Çox sevirəm. Niyə çox sevirəm? Çünki bilirəm, onun faydaları da var deyə səhər yeməyini mən sevirəm. Özdə, yəni, bildiyimiz səhər yeməkdə, yəni bal, qaymaq, pendir, şor, lavaş, çörək... İndi gələcək, pomidor yumurta da gələcək idi. Amma Abbas bayaq bir söz dedi. Dedi ki, mən... Hər şeyi də yemirəm, mənim öz yeməklərim var. İndi hal-hazırda elə özümlə də gətirmişəm, sadəcə olaraq o mənim, deməli, 2 saat sonra yiyəcəyim yeməkdir. Özünə yemək gətirib. Yox, artıq yəni mən ciddi pəhrizə başlamışam deyə, yeri gəlmişkən yeni ildə ilk verilişdir ki, yəni
bizim verilişimiz. Beraber belli bir yerde. Teşekkür ederim. Ve düşündüm ki artık yeni ilde yeni değişimlerle, yeni görkemde, yeni stil. Çünkü diyeceğim yaxşı haberler var. Bu qonaqlarımız da gelenden sonra bir yerde danışacağım. Yaxşı haberler var. Ama çok yaxşı. Niye bəs yeni ili gözledik? Arıqla niye yeni ili gözledim? Mən gözledim ki, ümumiyyətlə pandemiya ve bu pandemiya bağlı o ne bileyim viruslardı, ne bileyim xəstəliklərdi. O biraz səngisin, biraz sakitləşsin ki, mən rahat artık pərizimə başlayabilirim. Sağlam, yenə də sağlam həyat tərzimi yaşayıram o heç. Bu çəkimin də artımı onunla bağlıydı. Yəni, mən pəhriz saxlayırdım deyə, mənə məsləhət gördülər ki, pəhrizini dayandır, biraz qidalarına normal fikir ver. Qəsdən mən də normalı biraz bir damcı normal olmadı, yəni anormal da olmadı əslində. Sadəcə olaraq, yəni pandemiyada biz neyin edik? Evdə oturduq. Yedi yatdıq. Evdə oturduq. Evde oturanda da fürsat düştü, o pandemiyadan önce o tatlı yemekler evde pişirirdi, çatdırmırdı o yemeği, iş güc. Ama burada ne iş var, ne güc var, evde otursan artık görürsen dolma necə pişir, onu necə yemek lazımdır, küftə necə pişir, onu necə yemek lazımdır, xəngəl necə pişir, ona, ona hamısını mən tadını çıxartdım pandemiyada. Ona göre de biraz çekimdə artım oldu, ama mende de çeki artanda yine onun artımına da mən sağlamlığımla bağlı müəyyən analizler veririm, baxıram, yani heç bir problem olmasın. Bir hədd var da, ora çatandan sonra vəssalam. Ama mən bir söz deyim ki, o pandemiya vaxtı yemək yeməmiz bir tərəfi, bəzi adamlar içimən qarşı evde oturduk, yemək pişirməyə də başladıq. Mən sevirəm yemək. Mən elə girmişdim mətbəxə, məni gücdən çıxartdı mətbəxə ki, ayıb olan, artıq çıxa bilərsən. Ve yeməyi çox söhbəti açmayam, mən istəyirəm səhər-səhər tezənlər, səhərkarın qonaqlara gəlməmiş, səhərkarın o gözəl səsini eşidək. Eşidək. Saklıyorum.
Bakı. Bizi bir-birimizə bağlayır Bakı. Bu yağış yox sevinç gözyaşlarıdır. Yenə təsirlənir ağlayır Bakı. Hatirələrimizi saxlayır Bakı. Bizi bir-birimizə bağlayır Bakı. Bu yağış yox sevinç gözyaşlarıdır. Yenə təsirlənir ağlayır Bakı. Bakım mənim, Bakım mənim, canım gözüm, Bakım mənim, Bakım mənim, Bakım mənim, canım gözüm, Bakım mənim. Canım gözüm, Bakım mənim, Bakım mənim, Bakım mənim, canım gözüm, Bakım mənim. Bravo! Hələ, fikir ver, fikir ver, fikir ver. Sən bu sənətkara, süfrə mədəniyyətinin pikindədir də sənətkar. Yəni, üzümü çəngəllə yiyir. Ola bizim çoxdan da ət yemir, elə bir yadından çıxıb ki, bu çəngəl. Diyetanında da beləsi yox. Budur da, bax, budur. Gözəllik budur. Gözəl Bakımızın mənzərəsində, mənzərə Bakıda Bakı mahnısını eşitdik. Çayımız da gəldi. Bu dəqiqə demək istəyirdim. Çay gəldi, nə gəldi? Diyan. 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 Saya va, saya va sənətkar. Özüm sizəm. Özüm xahiş edirəm. Özüm sizəm. Demədim. Mənim bir dənə sualım var. Sualdan qabaq, çayımız. Eləmə, eləmə qurbanım, neynisən? Eləmə. Çayımız hardandır? Heç demədin. Hardandır? Hardandır? Sən dinə. Çayımız da ki, dəyərli tamaşaçılar, final çayıdır. Final Earl Grey. Möhtəşəm bir çay. Nə grey? Final Earl Grey. Bəh, bəh. Bax budur. Ha bunu istəyirəm. Xəyərə xanımın süz mənə çay evliyor. Mənə də çay süzdə. Bir dənə Abbas qardaşımla mən estafədə götürüb. Bir dənə sual vermək istəyirəm. Amma xahiş edirəm düzgün cavab verim. Bəli. Deyir söz var ki, qadından yaş soruşmazlar, amma kişidən bunu soruşarlar. Neçə kilo olsan qardaşım? Aha. Deməli deyim də. Amma çox xahiş edirəm düzgün danış. Maksimum 80-90 sürürəm maşını. 80-90. Alın cavabı. Sürürəm maşını. Tərəzimiz burada. Burada. 2 dəqiqə tərəzi gəlir. Oldu. Sıxma. Mən dedim. Amma mən sənə deyirəm ha. Mən sənə deyirəm. Çay tünd olsa məndən incimə. Tünd olsa məndən. Yaxşı. Qonaqlarımız da gəlir. Qonaqlarımız gəldi. Gəlir. Bəh, bəh, bəh. Qonaqlarımızı qarşılayaq. Sənətkar. Bir dəqiqə. Özüm, özüm, özüm. Xoş gəlmisiniz, xoş gəlmisiniz. Nə gözəl sənətkarlar gəlib. Bəli, bəli. Ay, xoş gəlmisən, mənim əzizim. Sabahınız xeyir olsun, sabahınız xeyir olsun. Mənim, xoş gəlmisiniz. Gəlin, tutun da, yaxşı sizi gözləyirik. Çayımız da soydu. Təzə çay, təzə çay. Qonaqlarımız üçün təzə çay. Qonaqlarımız üçün təzə çay. Salam, xoş gəlmisiniz. Çox sağ olun. Harada otururuz. Əyləşir, Nazım mənim, əyləşir. Xoş gəlmisiniz. Otur, Nazım mənim. Necəsiniz? Deyir ki, nə gözəl qonaq. Qonağı sevməz, ev yiyəsi heç biri. Həsində oradan niyə çəşir? Onu deyə bilərsiniz. Mənim gözüm istəyir. Yox, biz o ev yiyəsindən deyilik. Biz qonaqlarımızı da sevirik. Qonaqlarımız da öz-öz qonaqların dəvət elədiyinə görə. Onu niyə görə deyiblər onda? O atalar yığışıb niyə elə deyiblər? Adam çox olub, ev balaca olub da. Başa ona görə. Qonaqlar da ata yığışıb. Amma ki, mən onu nəyə gətirdim? Xəyalə, sözüm yanıb çıxaldı. Deyirəm ki, sənətkar sevməz, amma sevir. Görürsən, sənətkar da sənətkarlar çağırıb bilirlər, maşallah. Xoş gəlmisiniz. Mən çox şadam. Sizi burada görməyimə. Mən də çox şadım. Ənvər müəllim bəyaqları mən gələndə qeyd eləmişdim Bakıya. Bakını niyə sevirəm? Çünki Bakı mənə musiqi verdi, Bakı mənə gözəl dostlar verdi və ən önəmlisi də Bakı mənə Ənvər müəllim bu gözəl sənətkarı bəxş elədi, qismət elədi Allah. Əlbəttə ki, Nazim də mənim əziz və dəyərli dostumdur, mənim uşaqlıq dostumdur. Elə Bakıda tanış olmuşum. Bəli, özü də gözəl sənətkardır, səmimi və dəyərli dostlarımdan biridir. Xoş gəlmişsiniz. Çox sağ olun, Abbas. Mən həqiqətən, Abbas müəllim, mən sizə təşəkkürümü bildirirəm. Elə bax, tamaşaçılarımız adına. Çünki bilirəm ki, səhər-səhər tezlənə, səhəri ovqatla açmaq üçün mütləq pozitiv enerji lazımdır. Və o pozitiv enerjini sizdən yetərincə aldıq. Bugünlərimdə onun bonusu da elə bir qonaqlarınız var ki, onlarda o pozitiv enerjidən əlavə
gözəl də ürəklərini istəyirlər. Onu mən artıq hiss edirəm, tamaşaçılarımıza hiss edəcəm. Onu da deyim, yəni mən qısa olaraq hələ danışdım Ənvər müəllim haqqında. Yəni verilişdə mən Ənvər müəllim haqqında hələ çox danışacağam. Çünki mən nə bu verilişdə? Bu verilişdə mən ömrümün sonuna qədər bu veriliş getsə, inşallah gedir. Mənim yenə sözüm bitməyəcək. Çünki Ənvər müəllim mənim üçün bu gündə əl çatmaz böyük bir sənətkardır. Hansı ki mənim üçün o böyük ustaddır. Vəssalam. Biz dünən Abbasın sözü qüvvətlidir davamı olaraq. Konsertdən sonra bu türk musiqiçilərlə oturmuşuq. Onlar da peşəkar, dəyərli musiqiçilər damısı, oxumuş, savadlı. Ənvər müəllimin təəssürat konsertini onlara qoymuşuq. Video baxırlar. Baxdılar. Bir dostumuz da illər öncə o vaxt Aləm Gözəli eləyəndə aranjmançı Caner Təpəzi dedi ki, mən bir saat Ənvər müəllimə qulaq assam musiqini buraxaram. Tövbə eləyərəm. Dünən nərdə Sezginə qulaq astırıram. Deyir, Nazım, belə bir şey yox. Yəni, mən belə insan deyil, tanımıram. Yəni, o qədər, belə deyim də, nə bilim, bizim danışmağımız əslində... Danışmağımız lazımdır. Ənvər müəllim Azərbaycan musiqisinin milli sərvətidir. Bəli. Bilirsiniz necədir? Yəni, bir insanın, biri var bir nəfərə, iki nəfərə bir faydası olsun. Biri var Azərbaycan musiqisi, bilirsiniz də nə boyadır. O musiqiyə əgər böyük bir qatqısı varsa, böyük bir faydası varsa və üstə gəl ondan musiqiçilər püxtələşib, inkişaf edirsə, deməli o insan doğrudan da xəzinədir, o insan dəryadır, o insan əl çatmazdır, böyük bir ustaddır. Mən çox xoşbəxt insanam. Çox xoşbəxt insanam ki, həyatımda ilk növbədə Ənvər müəllim kimi bir insanı tanışam. Allah üzrə baxıb sənin. Mən xəyalən çoxdan... Ənvər mənim susub elə təvəzzəkarlıq. Mən hazırlaşıram. Səsini eşidəyir, dedilərinə nə reaksiya verəcək, nə demək istəyir bu deyilən? Bir də, ustad, siz danışmamışsa qabaq xaric edirəm. Bizim verilişdən də biz özümüzü burada, heç kim yoxdur. Tamaşaçıları salamladıq. Salamladıq, sabahınız xeyir olsun. Biz bu səhər yeməyi yeməyik. Çörək də bismillah edək. Necə dostlarla yığışıb oturub səhər yeməyi yeyə söhbət edirsiniz? Bax elə, Nuş Əliyin, Mənzərə Bakının səhər yeməyi çox möhtəşəmdir. Buyurun, başlayın. Yeyə söhbət edin. Bəli, bismillah. Yəni, özünə əyaq verdik də həsrətdəki başlasın. Bayaqdan başlamaq istəyir, başlaya verir. Qonaqlar başlamış ki, mən də yəni. Nuş, qara ilə də bu. Sırnik, bax, mən bir az danışım. Hə, yaxşı, siz danışın. Mən bayaqdan hazırlaşıram. İmkan vermirlər. Hə, imkan vermirlər. Çox-çox minnətdaram əvvəla dəvətiniz üçün. Xoşdur. Bu gözəl məkanda, bu gözəl əməkdaşlarla sizinlə bir yerdə olmaq əlbəttə ki, çox xoşdur. Və səhər-səhər belə gözəl tağımlar. Abbas, minnətdaram, əziz, hamımıza minnətdaram. Siz sağ olun, siz sağ olun. Xoş ürək sözləriniz üçün, nə bilim, dəyər verirsiniz, stimul verirsiniz. Allah hər birinizi qorusun, Allah Azərbaycan mədəniyyətini qorusun. Əlbəttə ki, biz dua edirik, amma özümüz də o bir mədəniyyət nümayəndəsi olaraq həmişə çalışırıq ki, işimiz, işlərin nəticəsi gözəl olsun. Və sizə də həmçinin arzu edirəm ki, hər zaman gözəl işlərinizlə nümunə olasınız. Necə ki, bugün nümunəsiniz və işləriniz uğurlu olsun, davamlı olsun. Mənə deyilən sözlər əslində bütün Azərbaycan musiqisi üçündür, yəni bütün musiqiçilər üçündür. Ona görə də heç zaman özümü ayırmamışam, yəni Abbas daha şahiddir, çünki hər zaman bir yerdir, çox şükürlər olsun. Və bayaq, sən söylədiyin kimi mən də çox sevinirəm ki, Həzi Nazım, Allah bizim hər ikisimizin üzünə baxıb ki, mən də rastlaşdım Abbasla. Onu səmimi qəlbdən deyirəm, doğrudan da sən çox gözəl, əslində, bir az məzəli oldu, amma sən də bilirik ki, maşallah. Amma əslində çox gözəl dedin ki, nə yaxşı ki, yaxşı insanlarla rastlaşırsan. Düzdür, hamımız vasitəçiyik. Yəni, Allah bizi qarşılaşdırıb, amma min şükürlər olsun hər şeyə görə. Minnətdaram hər birisi. İnşallah gələn ildə Ənvər müəllimlə çalışmağımın 25 illik tamamı. Oturaq, vaxt elə oturaq. İstəyirəm belə söhbəti bir az qızışdırım. Necə? Sual vermək istəyirəm. İndi bax, oturandan
Abbas tərifləyir, yaxşı qarşılaşdıq, o tərifləyir, təşəkkür eləyir. O məşq eləməmiş ya, yəni bədahətən deyir. Bilirəm, bədahətən təşəkkürlər gelir. Bak, geniş danışacaq inşallah. Mən bilsin, əbim demək istəyirəm. Xoş olsun, əsr edin. Abbas, bəli, bəli. Tanışdırdı bizi, qarşılaşdırdı Allah bizi, nə gözəl. Amma Ənvər bəy... Brilliant xanımla bir yerdə idi. Necə oldu ki, uğurladın? Aha, dadan! Bilirsiniz, bilirsiniz nətərdir. Yəni, Brilliant xanım bugün də, yəni biz məclis olur ki, bəli. Biz bərabər görüşürük. Bəli. Brilliant xanımla nəinki 20 il bundan öncə Ənvər müəllim onun üçün müşahid edib, ifalar edib. Bir yerdə çalışmış. Brilliant xanımın 2 dənə albomunu Ənvər müəllim hazırlayıb. Yəni, bu gün də o əməkdaşlıq yəni, var, var, sabah yəni. Olacaq. Çünki Brilliant xanım elə bir sənətkardır ki, ondan yalnız gözəl ifalar uğramaq olar. Yəni, Brilliant xanım elə bir sənətkardır ki, ondan nə qədər qulaq assan, nə qədər öyrənsən bitməyəcək. Çünki o özü böyük ürəkli bir sənətkardır. Amma gözəl transfer edir. Qismət elə gətirdi ki, qismət elə gətirdi ki, birincisi, mən bir müddət Ənvər müəllim dəvət eləmişdi. Brilliant xanımla bərabər eyni ansambl çalışırdım. Paralel çalışırdı, bəli. Çalışırdım. Və elə qismət gətirdi ki, yəni hərənin bir yolu açılır və o yolda müəyyən bir yeniliklər olur, uğurlar olur. Yəni mən o uğuru da təbii ki, tək başıma qazanmamışam. Ənvər müəllimlə bərabər arada həsrət bizi bir də görürsünüz ki, başqa bir məclisdə görürlər və dəvət eləyirlər. Olur, Brilliant xanımla da getmişik, olub Ənvər müəllimlə tək də getmişik. Və qismət elə gətirdi ki, biz Ənvər müəllim bərabər çalışdıq və bugün də bəyəqləri qeyd elədiyim kimi gələn il bərabər Maşallah 25 ilə tamam olacaq. Əslində, Abbasın dediklərinə mən də qoşuluram. Yəni, nə barədə? Əlbəttə ki, siz məzazi mənada demək istəyirsiniz ki, oğurladı. Amma bilirsiniz, çox böyük bir xoşbəxt idi ki, böyük bir sənətkarla bir yerdə çalışmaq, səhnələr bölüşmək. Yəni, bilirsiniz ki, biz artıq 94-cü ildən mütəmadi olaraq çalışırdıq bir yerdə və dünyanın bir çox səhnələrində iştirak eləmişik. Və bu da bir, mənim üçün bir etap, bir yaradıcılıq idi. Və sonradan ki, Abbas gənc ikən bizə qoşuldu, yəni mən onunla tanış olanda artıq yeni bir fikirlər, yeni bir ideyalar. Bu hər zaman hələ bir ki, həyat yenilənirdi, yəni bu da belə. Paralel bir yerdə çalışırdıq, bir yerdə gedirdik. Bu gün əgər imkan olsa, haradasa biz bir yerdə, hansısa bir tədbirdə görüşsək, məmnuniyyətlə biz Brilliant xanımı müşahidə edirik, bir yerdə çalışırıq. Abbas onu hər zaman müşahidə edir və əlbə ki, bir sevinə-sevinə qarşı bir əlaqə, bir münasibət yaranır və o hər zaman... Uzağa, uzağa getmir. Dünənlər bir yerdə idi. Bəli, yəni amma onu deyirik ki, Abbas müəllim, bu gözəl bir transfer idi. Elə bir uğurlu transfer idi. Messi Barcelona'dan getdi məsələn. PSG-yə, yəni zamanında o transferi siz eləmişsiniz. O yəni bu transfer yemək yerində danışmazlar. Yemək yerində. Çox üzr istəyirəm. Mənim özümə məxsus suallarım var. Gəldim. Mən istəyirəm Nazım qardaşıma. İstəyirsən bəlkə bir dənə çay, amma yava var. Çayı bir dənə orada hazırlayın. İsti çay sonra transfer elədilər Hacı Nazım'a. Sən çay çay xahiş edirəm, isti çay. Nazım qardaşım, eşitdiyimizə görə təzə ev. Bəh, bəh, bəh. Nə bilim, remont. Bəh. Bizə nə remont? Nə remont? Məlkə, remont, mont. Qardaşım, sən də yaxşı sanitexnik olar. Mont Blanc, hay, hay. Mont Blanc, sanitexnik olar. Bir dənə söz deyim. Danış gəlsin remontdan. Mən də çayı gətirəm. Ay nazım, xeyirli uğurlu olsun. Şadlıqlara gələk deyirlər. Çox sağ ol. Biz də görüb deyirik. Yəni, indi bu da sağ olsunlar. Valla Allah Teala hamıya, mülk Allaha məxsusdur. Allah Teala ev olmayanlara ev nəsib eləsin inşallah. Qalaca böyük fərqi yoxdur da indi. Amin. Allahın qismətidir. Mən belə şeylə nə öyünəm, bu barədə danışın. Dedi, qardaş... Deyir, söz qalmır ağzında, danışandı. Söz qalmır, dedi. Santexnika görə deyirəm, ey. Santexnika mənim yaxşıdır, istedatlı adamdır. Prosta boynuna heç nə qoyma olmur. Valla. Sporu sevən adamdır. O santexnikadan çox sporu sevir. Sporu sevir. Nazım, indi demək bir tərəfə, çirkinliyi çıxı demək.
var idi böyüdün, yoxsa yox idi aldın? Yəni belə var. Çox atdın, yoxsa var idi, var idi. Biraz uşaqlar böyüyür üzüstəmdən, yəni Allah salamat saxlasın. Allah nəsib elədi. Düşünmə, mən yəni bu gün düşünsəm ki, ev dəyişim, yəni nəsə alım falan, ilin günün belə bir fəslidir ki, çətindir. Amma Allah nəsib elədi oldu da. Amma ən çətin işdə o təmirdir də. Yəni o deyir, "Ey sən görüm sənin evində təmir olsun." Çox çətin bir şeydir. Qarğışdır, gözəl qarğış. Nazim elə bir yerdə yaşayırdı, yəni incəsənətlə bağlı bir yerdə. Azərbaycan Dövlət Akademik Teatrı ilə düz belə bitişi idi evlər. O vaxt az drama ilə yan-yana idi. İndi dəyişmişik rəssamlıq akademiyasının arxasına. Yenə incəsənətdən uzaq düşməmişik. Sağ ol, doğrudan. Konservatoriyaya yavaş-yavaş yaxınlaşır. Yaxınlaşırıq konservatoriyaya. Konservatoriyadan önce çıxmışıq çox, 2004-də çıxmışıq. Şeyini azdıramadan gələndə də oradan keçirsən. Bütün tamaşalarını da eşitim sənə, sən ən-azından. Olmuşsun. Şöyle gəlir də, səs şöyle gəlir. Səs şöyle gəlir. Getməmişim, ama şöyle gəlir. Bayaq, Nazım, dostumuz gözəl bir söz dedi, havada qalmasın deyə konsertdən danışdı. Onu da qeyd edim ki, bizim mən şəxsən çox yaxın dostum, hamımızın sevimlisi Röya xanımın konserti oldu. Bəli. Düz 3 gündə Abadalım. Mənim starımdır mənim. Həmçə çox gözəl, çox möhtəşəm bir nömrəmizdir. O konsertin də Nazim necə gedin sən orada? Mən özüm hələ dəqiq bilmirəm, doğru. Hələ adı qoymayıblar. Deməli, Nazimi elə bir bələyə saldım, yaxşı mənada. Eşitdim onu, yüngül var, sənlə geçir. Oturmuşum, elə bəkvəkallar nəsə orada oxuyur. Röyə də görürüm, əsəbləşir. Elə yavaşca dedim, Nazim, sən özün ora lazımsan, hep. Röyə belə düzdür, düzdür, Nazim, gəl. Və o, bu, mən elə bil ki, stabil olaraq, durmadan, pauzasız 10 saat ayaq üstə durdum. Belim sol tərəfim bir tərəfim əyir. Zarafat bir yana çox ciddi, çox çətin bir şeydir. Yüksək səviyyədə bir möhtəşəm bir konsert oldu. Yəni orada həyəcan, stres, hər şey vardı. Mən çünki o bir gün öncə məşqlərdə də oldum, Röyənin yanında oldum və əvvəldən sona qədər izlədim hər şeyi. Dedim ki, bu sarayda, hələ o keçirilən məkanda belə bir formatda konsert olmamışdır. Xarici ulduzların konsert kimi idi, dəhşət bir şey. Uğurları çox olsun. Və onu da qeyd edim ki, bu konsertdən də bir ay öncə, onlar bir ay. Bir ay. Bir ay öncə Ənvər müəllimin, Respublikanın xalq artisti, Ənvər Sadıqovun Heydərli sarayında konsert olmuş. Böyük bir solo konserti oldu. Niyə böyük deyirəm? Çünki orada səslənən musiqi çox böyük musiqi idi. Ənvər müəllim hansı əsərləri orada səsləndirdi, özü də bu haqda danışacaq. Yəni, mən təəssürat konsertindən sonra düşünürdüm ki, yəni növbəti konsert artıq təsəvvürümə gətirirdim ki, yəni gör necə olmalıdır ki növbəti konsert. O haqda düşünmürdü Ənvər müəllim. Son bir il, il yarımı ərzində artıq konsert haqqında düşündü. Əslində, pandemiya dövründə fikirdə var idi bərabər konsertimiz. Amma tək konsert Ənvər müəllim birdən fikirə gəldi və dedim ki, ay Allah, indi gör o konsert nə olacaq. Çünki təəssüratda oradan gedən insanların təəssüratı bugünə kimi adi ilə Nazim dünənləri təəssürat haqqında danışdı. Yəni, aktualdır bugün. Uyundur. Və bu sonuncu konsertdə elə gözəl oldu, çox gözəl oldu, bir şey danışım. Deməli, həmin konsertin mən rejissoru idim. Mənim hər şey mənim üzərimdə idi deyə. Deməli, bir əlimdə telefon, bir əlimdə, nə bilim... Qaval. Yox, qaval, yox. Konsertin bütün proqramı və orada bir-bir baxıram, çünki işıqa da nəzarət edirəm. Rejissorluğu da var, Abbasov. Bir-bir hər şey deyirəm, bunu belə elə, onu belə elə, bunu elə elə. Montörluğu da var. Və deməli, sonda, konsertin sonunda orada yazılıb ki, Abbas da səhniyə çıxır. Kimdir? Mahnının ilk orada misrasını oxumalıdır. Bir anda deməli, orada, indi texniki bilsiniz, Röyənin də konsertində oldu, mənim də konsertimdə olub, Ənvər müəllimin konsertində də bir texniki problem oldu, işıqla bağlı. Orada bir ifaçının üzərinə işıq düşməli idi. O da düşmədi. Mən də orada əsəbləşdim, rasiyayla qışqıram ki, işıq niyə düşmədi? Musiqi də başlayıb, yəni orada dayanmaq lazım deyirəm. Biz orada gözləməyəcək ki, işıq yansın. Qaranlıqda oxuyur.
Yox, indi oxuyurlar, gedirlər. Mənim yadımdan çıxıb ki, mən də oxumalıyam orada. Hə, Abbas, sən Abbas. Tamam, yadımdan çıxıb birdən yadıma düşdü ki, ay, mən də səhnəyə çıxmalıyam. Orada 4-5 saniyə var idi da. Tez bu telefonlarımı belə atdım Cavidan üstünə, dedim, saxla, çıxdım, çıxana gedər, dedim, mən nə oxuyacam, sözlər yadıma çıxdı. Yaxşı gördü, 3 dənə ifaçı var idi. Sonra mən yadıma saldılar, tez özümə gəldim. Yəni, nəyi demək istəyirəm, o konsert həyəcanı. Həyəcanı, məsuliyyəti. Konsert məsuliyyəti çox böyük bir şeydir. Yəni, onu dərk eləmək üçün gəlir, onu yaşayasan. O məsuliyyətlə, o hər şey baş verəndə və gözəl alınanda artıq tamaşaçının da üzündə o razılığı, o gözəlliyi görürsən ki, ay Allah, nə gözəl oldu, nə gözəl keçdi. Hər şey bitəndən sonra baxırsan ki, yox, əl oldu. O stresə də dəyər, o həyəcana da dəyər, hər şey əl oldu. Konsert demişkən, burada konsert verdi Ənvər bəy, amma Gəncədə də konsert gözlənilir. Bəli, bəli, Gəncədə də konsert gözlənilir çox sağlar. Mən istəyirdim. Hazırlaşırıq. Hazırlaşırsınız. Konsert gözlənilir. Mən rejissoru kimi... Hə, özü danışaq. Daha, belə. Konsert gözlənilir. Bilsiniz, çox bizə təkliflər oldu. Və istəklər oldu. Bu konsertə gələ bilməyənlər oldu. Bəli. Uzaq bölgələrdə yaşayan dostlarımız, musiqi sevərlər. Və düşündük ki, Gəncə ilə ən gözəl seçimdir. Həm də Gəncədə çoxdan biz planlaşdırırdıq ki, konsert olsun. Və elə alındı ki, Ənvər müəllimin konsertini düşündü ki, orada biz davam edək. Və yaxın zamanda biz tarix də açılayacaq. Gözəl bir konserti orada davam edəcəyik. Və Ənvər müəllim təklif elədi ki, konsertdə mən də ifa edim. Bəli. Nəhayət. Bir dənə bu konsertdə bir əlavə oldu. Eyni format olacaq. Hə, elə onu soruşacaq ki, həmin proqramdan orada çıxacaq. Sadəcə olaraq, təxminən həmin proqram. 10-ca dəqiqəlik bir neçə papuridən ibarət çıxışımız olacaq, bəli. Sevindirik. Gözəl bir konsertə dəvət edirik. Bütün gəncəlləri və gəncəmizin qonaqlarını. Əslində, mən həmişə deyiləm ki, bir qaytağı ansamblu orkestri olaraq, Abbas, sənsiz bir günümüz olmasın. Amin. Bizim tək salistimiz və... Hər zaman təklif edirəm ki, sən də bizə qoşul, amma özü nəsə həmişə deyir ki, yox, qoy Ənvər mən instrumental olsun, mən özüm anını bilirəm, nə vaxtsa qoşulacaq. Amma bu dəfə yəqin ki... Çünki mahnılar elə seçilib ki, konsertdə. Yəni, ora mən görmürəm də, yəni orada iki mahnından bir mən oxuyum, yəni görmürüm, repertuar elə seçilib ki... Proqramı elə cəldirik ki, gəlir ki, yox, mən... İnstrumental olsun, deyir Abbas bəy. Bəlkə elə indi də burada bir instrumental olsun. Olsun, olsun, niyə olmasın? Olsun, olsun. Mütləq. Biz burada yoxsa olsun. Thank you.
Baş sponsorumuz Berik ISC'dir. Berik ISC bol bol vitaminlidir, təbiidir. Və ən əsası bol bol çeşitleri var. Ananası, mangolu, limonlu, şaftalı, çoban yastığlı və mangolu soyuq çaylar əsil ləzzətdir. Berik ISC hər mövsümdə dadlı və sevimlidir. Sponsorumuz Bakının ən gözəl mənzərəsində yerləşən Mənzərə Bakı restoranıdır. Nəfis və ləzzətli yeməkləri ilə, əvəz olunmaz xidməti ilə sizin əlamətdar günlərinizi unudulmaz edəcək Mənzərə restoranı yolunuzu gözləyir. Xüsusən Bakı mənzərəsində dostlarla səhər yeməyi. Əsrarəngiz Bakı işıqlarının fonunda şam yeməklərinin ən gözəl ünvanı Mənzərə Bakı restoranıdır. Buyurun qonağımız olun, ünvan Dağüstü Park. Predo məhsulları həqiqətən də çox keyfiyyətlidir. Keyfiyyətli olmasa yanaşı, həm də sərfəlidir. Hər birinizin cibinə uyğundur. Predo məhsullarını böyük market şəbəkələrindən, kiçik marketlərdən, apteklərdən, hər yerdən almaq olar. Hələ bir özəlliyi də var ki, çox möhtəşəm. Getmirsiniz, zəng eləyirsiniz, istədiyiniz Predo məhsulunu düz qapınıza qədər gətirirlər. Özdə ödənişsiz şəkildə. Yüyücü tozları, qabiyan şampunları, uşaq şampunları, gelləri, nəm salfetləri, maye sabunları, hamının bilib, bəyənərək işlətdiyi Predo bezləri. Nə danışım, ən yaxşısı özünüz alın, keyfiyyətinə bələd olun. Final çayı 30 ildir öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmişdir və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərlə dəyişməyən keyfiyyəti və dadı ilə fərqlənən final çayı, İnsanlar və məkanlar dəyişsə də, ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Süfrələrimizə dad qatan, özəl günlərimizdə söhbətlərimizə sirdaş olan, ölkəmizin bütün bölgələrində sevilərək içilən final çayı, öz dolğun, bergamot ətirli və dadı ilə çay sevənlərə fərqli hissəl yaşadan yeni Ultra Early Grey çeşidini təqdim edir. Təbii bergamot çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostalji anlar da yaşadır. Final çay, o bir klassikadır. Bizim tarlanın soyulmuş pomidorları mövsümündə tarlada bitən təbii yay pomidorlarından hazırlanır. Soyulmuş pomidorlar yay pomidorlarına xas olan bütün keyfiyyətləri özündə daşıyır. Hiqyenik qaydada öz şirəsində hazırlandığına görə yay təravətini itirmir, özündə qoruyub saxlayır. Ona görə də qapağı açıb rahatlıqla həm şirəsini içə bilərsiniz, həm də yeməklərdə, salatlarda istifadə edə bilərsiniz. Əsl yay pomidorlarının dadını verdiyinə görə yayın vazgeçilməz yeməyi olan pomidor yumurta çıxartmasında da möhtəşəmdir. Hər anda, hər məkanda, hər evdə bizim tarla. Mən istəyirəm elə bax bu abu hava ilə davam eləyək. Nazım bizim məşğuldur yeməklə. Nuş olsun. Yeməklə danışmaq. Nuş elə, yox, yi amma danış da. Mən çox maraqlı Nazım. Bax, gözəl səsin var. Çox şirin bal səsin var, oxuyursan. Mahnı da bəstələyirsən. Plus. Sonra konsert eləyənlərə, dostlarımıza kömək edirsən, konsertin o nə deyirlər? Təşkilatı rəhbəri də olursan. Sonra bilirəm ki, yaxşı belə maşını alıb satmağında var. Ümumiyyətlə, hansı işi daha yaxşı bacarırsan? Onu deyək. Ən yaxşı dəvə saxlayıram. Neyini? Neyini? Yaxşı dəvələri var, dəvə. Yaxşı dəvə saxlayıram. Ən çox işimin adı, yəni bundan ibarət. Bundan ibarət, dəvə. Maşın yağı alıram. Dəvələrlə. Dəvə, məşğul olsun. Çox var. Ümumiyyətlə, bəstəkar Nazim daha xoşdur. Əslində, çox təvəzzükarlıq eləyir. Çox. Nazim çox istedadlı adamdır. Bu insan başdan ayağa istedadlı. Bəli. Bu insan hansı işi görsə... Mən tərəfləmdən bir deyəcə dostu tərəfləyir. Hansı işi görsə çox həvəslə, çox böyük sevgi ilə görür. Nazimə mən artıq son zamanlar... Yaptıqlarıma baxma nə olursun. Bəli. Deyirəm, ay qardaş, 5 dənə mahnı başqa adam üçün yazanda bir dənəsində özün üçün yaz. Amma son zamanlar onu... Mən 5 mahnı yazmadım, şu 4-ün yazıram, onlara yazıram. Da 5-ci yazmam. Son oxuduğu adam mahnısı. Adam peçatdı. Və ona biz klip də çəkdik hətta. O klipdən danışacağıq, Abbas. Ortalığa qoyuram, bölüşdürəsiz, onu sapişənə kimi. Mən amma elə onu soruşacaqdım ki, Nazim... Soruşma. Niyə? Sən sor. Qoy, mən soruşum. Yaxşı, sən sor. Mənim formatım başqadır, məndə şayədir. Şayədir. Abulə, çox sağ ol. Mən bir dənə sual gəlir. Bir əzdən, bir dənə onu səhərləşdim. Səhər-səhər mənə çox tərbiyyəndə icroqam olur, yanma olur. Nazım qardaşım, Aycan. Sənə bir sual verim. Bilirik ki, gözəl bəstəkarsan, gözəl mahnılar bəstələmisən. Mən bir dənə səsimi yoxlaya bilərsən, səsim var yoxsa, bir dənə mənə üçün mahnı. Var, səsin olmasa biz səni işləmərik ki.
Candao. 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 Bak böyle bir stildə mahnı istedim. Çok xahiş edirəm. Olaz. Ne stildir ki o? O dəvələrin birinə qoş onu. Dəvələr qırığını. Tapdı ya. Gəlirəm. Gəl, sən gəl məndən o dəvə sektorunda işləyək. Başla. Bir dənə söz deyim, birazdan gəlirəm. Aynen. Gözləyim mən. Mahnı demişim. Soruşma ayıb maması. İstəyirsən deyərsən, istəyirsən deməzsən de. Öz aramızda ikimizə soruşalım. İkiyə satır. Mahnı neçə yazırsan da, satırsan. Oğlum, yadımdan sonra baxırsa bir bundan qabaq yazıb satmışam deyə yadımda qalmayım. Yanında qalmayım. Yox. Bu elə bir şey yoxdur. Məsələn onu gəlirlər hərdən deyirlər ki, sən zaman mahnı neçəyədir? Bu kartof deyil, bu pomidor deyil, bu nə bilim köynək deyil. Bunu bu cür yanaşma olmaz da. Yəni yaradıcılıq var burada. Deyirəm ki, sən hələ bir mahnıya qulaq as. Bəlkə xoşun gəlməyəcək, bəlkə tələblərin başqa olacaq, bəlkə deyəcəksən ki, mən bu mahnını simfonik orkestrla oxumaq istəyirəm və yaxud aranjmanı bu cür olsun və yaxud tar kamança ilə oxuyacağım. Bunların hamısının özünün öz xərcləri var. Yəni, sən verdiyin pul, təbii ki, orada müəyyən bir miqdar bizim qazancımız var, amma sən çəkdiyin xərcin 90%, 80% sənin öz işinə xərclənir. Hmm. Sən o hansı cür görmək istəyirsən, hansı səviyyədə görmək istəyirsən. Çünki de Türkiyədə eləyək, Amerikada eləyək, nə bilim masteringin Londonda eləyək. Burada musiqiçilər kim olsun? Yəni onun əsasında qiymətləndirir. Amma ilk növbədə mahnı seçilməlidir. Ona gözəl söz yazılmalıdır. Buna yaradıcılıq kimi yanaşmaq lazım. Yoxsa mahnı neçə versən, maşın satmırıq ha. Yaxşı, Nazım, nəyə görə dedim? Bizim bəzi dostlarımız var ki, məsələn, onlar mahnı bəstələyəndə, ümumiyyətlə, bir müğənniyə mahnı verəndə, onlarda bir əlavə, bir bənd də var ki, sən onu demədin. Gözləyəcəklər. O dedi ki, mən mahnı verirəm, o mahnı bir ay trenddə olacaq. Trendin də qarantisini verir. Deyir, trendə düşməsə, gəl, pulu qayda. Sən trendə qaranti verirsən. Valla, mən o trendin ümumiyyətlə özünün nə olduğunu və onun kimin idarə etdiyini hələ bilmirəm nədir. O, biz o vaxt gedib kağızda metronun qabağında konservatoriya qəbul olmağımızı axtarırdıq ki, kodumuz çıxsın, görə biz konservatoriya qəbul olmuşuqsuq, biz ona sevinirdik. İndi bunlar trendə düşməyə sevinirsin, də Allah işlərin avandırsın. Mən bilmirəm, orada etalon nədir, orada ölçü nədir, o trendə niyə vəbşə düşmək lazımdır, mən onu bilmirəm. Trend bir sənə nədir? Trend illərlə yadda qalma, illərlə sevilmə. Əsl trend bəli odur. Bəli, çünki sən bir aylıq trendə düşürsənsə o trend deyil. Bir ayda da elə azalıb. Yəni, ümumiyyətlə deyirəm də, bir aylıq trendə düşməkdənsə, elə yenə... Özdə məsxərə formasında düşülür də. Yəni, çox hallarda, məsəl üçün, flankəs bir dənə mahnı oxuyub, onu məsxərə formasında, nə ki müzakirə olunur, o trendə düşür. Hə, yəni... Məsxərə formasında olan şeylər və yaxud da ki, kimsə nəsə lağa qoyur, nəsə deyir, nəsə belə. Yəni, başa düşmürəm, yəni mən bilmirəm, mən onunla məşğul deyirəm. Əslində, oba, o Nazım dediyi, mahnıların çoxu ünvanlıdır. Oxuyan adamlar elə bilirlər ki, mən oxuyub trendə düşəcəm. Amma onlar oxuyurlar, lağa qoyulurlar. Onu çəkən adam ciddi bir şeylə elə mahnıları çəkən görmüsünüz? Yox, yəni, problemimiz də ondadır ki, televiziya o vaxt Ənvər müəllim mənlə razılaşar inşallah, yəni daha yaşlı nəsil bunda. Televiziyada o vaxt saat 8-də xəbərləri hamı gözləyirdi ki, məsələn, eşidirdi ki, filan rayonda zəlzələ olub, məsələn. Deyirdi, onu qoy 8-də xəbərlərə bir dənə qulaqsaq, əgər orada desələr, deməli, olub. Televiziyaya inam o həddə idi o vaxtı. İndi düzdür, İnstagram, WhatsApp daha sürətlidir, daha tez görürsən, reallığı göstərirlər falan. Televiziyaya gətirdilər, elə adamlar çıxartdılar ki, ifaçılar, sən əndi bu şikayət kimi çıxmasın, yəni onsuz da bu danışsaq günə dəyişəcək. Olsa sənin dəzmanın tüsünüdür, danışsaq. Yox, danışsaq günə dəyişəcək, amma söhbət trenddən gedirsə. Bu adamları gətirdilər, çıxartdı, yavaş dağıdacaqsın. Trenddə düşən bir daha pomidorumuzda gedir. Bizim tarlar ya. Qırıqı nəyə qırıqı? Baba qoyuram bura düz. Pomidor yumurtanı orada onlar pişiriblər, yoxsa? Yox, pomidoru oradan. Ha. Güzəldir, biz də oradan alırıq pomidoru. Ən yaxşısı pomidor yumurta yeməkdir. Bəli. Ən gözəl. İsti yeməli cəhəb, ustad xaric həmsə. Həm də yemək yəndə danışmadır. Mən baxan əmər mənim çox zəif yiyir. Bir çək yiyir. Pomidor yumurtamız da dostlar. İyi pulluq eləyirik burdan. Bizim pomidor yumurtanı dadlı eləyən bizim tarlanın soyulmuş pomidorları dostlar. Bax, bizim xanımları, analarımızı, bacılarımızı fikirləşiblər. Pomidoru qabacan soyublar, hazır vəsitə qoyublar. Nə qalır bir dənə? Yağdır.
yağda qovurmaq, üstünə də vırsan, kənd yumurtanı nuşlarla yeyirsən. Siz də nuş eləyin dostlar. Buyurun. İsti yeməklərinizdən xahiş edirəm. Biz bu dəqiqə qonuşun məşğuluq. İsti yeməklərdən nuş eləyin. Mən biraz Avaz bəyə söhbət eləyim. Bu Enrique Iglesias klip çəkdi. Ən son texnika ilə, aparatlar, kameralar. Yəni 7 milyon pulu çıxdı. Klipə? Klipə. Maşallah, nə acəb az çıxıb belə? Amma yəni, daha az çıxanlar vardı. Abbas Bağırov da klip çəkdi Nazimə telefonla. 7 manat xərci çıxdı, 15 manatı dönər aldılar. 7 manat dedi, telefonun özü 1900 dollardır. Yox, telefonun özü yoxdur. Klipin çəkici rastronundan. 7 manatın 5 manatı dönər almışdınız. Sizin sualınız bir sinə yaxşıq, xəlam. Doğrudan elə gedir də, istədim həsədə deyəm. Enrique Iglesias klip çəkdi. O ona 125 min pul xərclədi. Abbasın neçə sərçəsi qaldı. Abbasın, hə. Əli, topu tut. Nazimə telefonla klip çəkmişsən. Deməli, nə qədər oldu? Benzinə nə qədər vermişik, onu da. Deməli, biz Şamaxıdaydıq. Bəli, Şamaxıdaydıq. Şamaxıdaydıq, gözəl qar yağmışdı. Və Nazim təzə mahnısını qulağa sürdü. Gör, necədir, nətə. Ay, o, ondan qabaq biz Xızıdaydıq. Hə, Xızıda, hə. Xızıdaydıq, qış ayıdı, qəşək, qar yağmışdı. Dedi, bir gör, necə mahnıdır. Dedi, nə gözəl mahnıdır, Nazim. Şükür Allaha ki, səndən adam. Gözəl bir adam ki, mahnı eşitdim. Hansı mahnı adam, seydi? Adam adlanır mahnı. Elçin Cəfərovun. Özünün oxudu. Elçin Cəfərovun bəstəsi. Və özü oxudu, çox gözəl oxuyub, çox gözəl də mahnıdır. Öyle oturmuşduq belə. Dedim, Nazım, bəlkə bir dənə bir şey çəkək buna. Bir doğrudan, hə, dedim, giyinəyini getdi. Hələ birinci Xızıdaydı. Çəkdiyi nəsə gəldi şəhərə, gördüm, görüntü xoşuma gəlmədi. Dedim, mənim də bir üstündə paltarım yox idi, Abbasın paltar yox idi. Bir dənə qəşək kutkası vardı, onu giyindim, 3 razmir böyük dəyənmə, 3 razmir. Gördüm, alınmadı. Təzə Şamaxıya gəldi. Şamaxıda biz o klipi... Əlbə heç çıxardım, şey eləyəmirdim, ey, paltar. O klipi deməli, yarım saat, 40 dəqiqənin içində çəkdik biz. Doğrudan, Allahın. Çünki orada mənə əsas, yəni montaj işləri daha vacib idi. Əsas mənə... Abbas deməli, Xızıda başladı klipi çəkməyə bir hissəsini. Gəldi, Şamaxıda Ənvər Məm çəkdi. Çəkən yerdə bizə dostlar zəng elədilər ki, bəs biz stolu açmışıq, haradasız, gəlmirsiniz. Deyə, yaxşı, gəldik, yığışdırdıq, gəldik, gəldik, oturduq yeməyə. Biz yemək yiyəndə, yemək bitənə yaxın Abbas dedi ki, montaj da hazırdır. Yəni, telefonda montaj elədi. Telefonda, yəni hər şey. Telefondan çıxmayıb qırağa, qırağa. Qəsiyyə, mənim üçün çəkdiyim. Adə ilə Vaşinqtonda biz konsertdə olanda Ənvər müəllim üçün 2 dənə orada klip çəkdim. 2 dənə mahnısına. Los Angeles-də. Los Angeles-də də axırıncı bu çəkdiyim özüm üçün Baku, New York mahnısına. Olam. Yəni, Amerika səfərindən nə qədər görüntülərimiz var idi və Bakıdan da axırıncı siz burada olanda... 10 dəqiqə bundan qabaq Şamaxıda idi, nə New York-a nətər getirdik? Gördüm, gördüm. Bu, belədir da, bəs. Yəni, rəsxod azaldı da, xeyləm. Rəsxod azaldı da, gör nə qədər. Əslində, mən rəssamlıqla məşğul olmuşam deyə. Mən ən sevdiyim, yəni... Rənglənmə. Peşələrdən biridir mən, hansı ki, çox sevirəm o sənəti. Ondan sonra məndə şəkil çəkmək və ümumiyyətlə, telefondan sonra mən fotoaparat aldım bir ara, nə bilim, belə onun o lenslərini falan hər şeyi doldurmuşdum. Yəni, amma alınmırdı. Ömür boyu Abbasın texnika ilə bağlı ən müasir son nə varsa hamısı olub. Əməlli elə bir monitor işləyir, bax. Dedim, səni bir gün tok vuracaq, bəli bu hər şey ya, özdə. Onun qədər bu işlərə həvəsli və yaradıcı yanaşan adam. Onun qədər pul xərcləyən bu işə. Hə, yəni mən yaxşı görüntünü, məsəl üçün, çox sevirəm də. O da, məsəl üçün, qəsəl bir yer olanda, yaxşı mənzərəli bir yer olanda, mən ona baxıram ki, məsəl üçün, mənim telefonum hansı imkanlara sahibdir, malikdir. Kasıbı var, var. Yox, görüntü olaraq mən onu düzəldim. Çünki bunu səhər üçün böyük televizorda və yaxud YouTube-da, başqa bir yerdə baxanda o qəşən görsənsin. Ütləq. Məsələn, Nazimin də işə elə oldu, sonra Ənvər müəllimin də işə elə oldu. Dedim ki, gəlin çəkək də, yəni bunu mən düzəldim. Düzəldəndən sonra görürəm ki, yox, yaxşı bir şey alınır. Həmin günü axşamı, həmin günü axşamı. Bir dənə klip mənim üçün çəkdi, üçümü çəkdi. Hətta ilkin də bizdə. İlkinə, açıq bir şey. Yumarisik bir şey çəkdi. Abbas dəyişət bir şey, belə ekspront bir şey düzəltdi. Qarda bir məncəsə. Qısa metajı film. Qısa metajı. Allah, güyə bar xaricdən gəl, samolet qoydu, tapdı internetdən. Allah, bu qırğın adamdır. Bir gün sənə çox vuracaq, qarda. Mənim
Bəli, bəli. Buyurun, buyurun, buyurun. Yo, yo, bəs o alma almaya bənzər. Hə, o ən birinci işim odur. Hə, birinci işim alma almaya bənzər. 15-ci il idi də, bir 7-8 il bundan. Bəli, qaytağı üçün. Abbas doğrudan hədsiz istedadlı. Qaytağı üçün üstün metal ifadə etmişdi. Var ifaçı, Abbas ifaçı da olur. Orada süjet xətti falan o da var idi. Tək mən operator. Əziz musiqi. Həm burada rejissorluq elib motor qışqırırdım. Orada nə, özdə ən birinci Segway-də. O bildiyiniz gedə-gedə 2015-ci ildə hələ mən məndən qabaq görməmişdim kimsə 2015-ci ildə Segway-də kamera ilə bir yerdə avtoza çıxmışdı. Məndə özü görüntülər də var. Ondan sonra başladı hamor. İndi qaça-qaça stabilizator falan bu şeylər yox idi deyə Segway-də belə tərpənmirdi. Düz yolla gedirsən əlimdədir. Yəni orada bir anlar var məsəl üçün mən çəkəndə baxır tez gedir. Davernuslan da. Bəli, bəli, bəli. Mən üzr istəyirəm. Etibarnamə. Bu sualdır ora, şayələrdir. Aha. Ənvər müəllim. Bəli. Deyirlər ki, deyirlər ha. Şayə. Eşidib də mən özümdən demirəm, amma mən bilirəm. Ona əslində bir nəfər deyir. Bizdə məsələn deyir, hamı deyir ki, ha deyirəm qurban onun birini denəm, neoslar evi yoxdur ama bir nəfər kim deyib, sənə kim deyib, hamı yığışıb gəlib sana demeyib. O deyən kim deyib? Deyirlər ki, axırıncı konsertdən sonra konsert o qədər möhtəşəm olub ki, möhtəşəm. Ənvər müəllim maşını dəyişib, içini birdən, danışın, müəllim danışın. Gördünüz ustad, möhtəşəmi, möhtəşəm. Eşdirdi, şayələrə eşdirdi. Ümumiyyətlə, mən Ənvər müəllimin yerinə danışacağım. Bugün Abbas xanımın yerinə danışacağım. Çünki Ənvər müəllim deməyəcək. Nazim də yaxşı bilir, mən də yaxşı bilirəm, siz də yaxşı bilirsiniz ki, biz burada konsert etmək üçün yetərincə ora vəsait xərcləyirik. Nəinki oradan xeyir götürürük. Yəni, burada elədir. İstərsəmiz, məsələn, mən biletimin konsertimin biletini necə 500 manata sata bilərim? Mən konsertimin biletini necə baha sata bilərim? Yəni, alınmır o. Onu gördüm, məsəl üçün, yığılan vəsait sənin ora dekorasiya qəcdədiyin işıqlara, işçilərə, oranın deməli kirayə haqqı, bu şeylərin hamısını bir yerdə toplayanda sən oradan, biletlərdən götürdüyün vəsaitdən 2 dəfə, 3 dəfə ancaq 2 maşını dəyişəm. Demək istəyirsiniz, borcda çıxırsınız. Demək istəyirsiniz, borcda çıxırsınız. Yox, uzaq başı, uzaq başı. Uzaq başı 2 maşını dəyişəm. Uzaq başı dal təkərləri dəyişə bilərsən. Uzaq başı kreditdən maşını götürə bilərsən. O da ola bilər. Yoxsa da özü danışsın. Əslində, doğrudan ha, bu yaxında təkərləri dəyişdim. Doğrudan ha, təkərləri dəyişdim. Çoxdan dəyişməli idim əslində. Yox, Ənvər müəllim, onu da qeyd edin də, konsertdən qazandığınız vəsaitdən yox. Yox, yox. Konsertdən 10 gün qabaq. Səsi dördə təkəri dəyişdim. Konsertdən 10 gün qabaq. Konsertdən 10 gün qabaq təkərləri dəyişdim, çünki köhnə təkərlərlə konsert verməyə olmaz. Allah xeyir olsun. Köhnə təkərlərlə konsert verməyə olmaz. Maşından söhbət açmışkən, ay Abbas qardaş. Deyirlər ki, mən demirəm ha, deyirlər. Şayələr, şayələr. Sosial şəbəkələr. Axırıncı maşınınız var sizin. Aha. Adın nədir? Hə. Röyə xanım o maşına şirinli yatıb. Bu şirinli nə qəd olub? Rəqəm nə qəd olub? Digərsin. Deməli, orada rəqəm o qədər böyükdür ki, mənə çətindir. O maşından birini də yeyib alıb. Brilliant xanım bir dənə qəşək bir sözü var, gözəl bir sözü var. Mən onu hər dəfə təkrar edirəm. Özünə sərf eləyən sözü. Deyir ki, deyir, vay o halına ki, sənin haqqında kimsə nəsə danışmasın. Hə. Deyir, onda afar özünü tulla. Əgər danışırlarsa, əladır, qoy danışırlar. Şirinliyi, 100 min. Qəşək. Tək ki, çox olsun. Elə bu yerdə deyirəm, bu yerdə deyirəm. Şirinçay versin. Nazimin o, mənim ən çox sevdiyim manısı. Şirinçay da verəcək də, hə? Adamım gəlsin, nə deyirsiniz? Bəli, adamım gəlsin. Hə, gəlməsin. Oradan deyirsiniz. Mütləq şəkildə. Yəni, nə deyib? Xərci xəsarı çəkək də gəlsin. Abbas da çəkəcək də tek. Bir dənə klip burada yaradaq, hay? Adamın gələk, adamı ola. Mən ki tövbəliydim sevgiyə adam Mən ki tövbəliydim günaha batam Adam canımı ağır
ağrıdan sıyırım sözüm, dertlerden elenim, nelere düzüm yükümü düzüp yaşayıp gedirdim, neyledin adam. Yollarda yoruldum, izim olmadı. Bir hayat yaşadım, bizim olmadı. Başımı koymaya dizin olmadı. Üzge ocaklarda yanıp kül olduk adam. Yollarda yoruldum, izim olmadı. Bir hayat yaşadım, bizim olmadı. Başımı koymaya dizin olmadı. Üzge ocaklarda yanıp kül olduk adam. Tövbeliydim sevgiye adam. Ben ki tövbeliydim günaha batam. Adam canımı ağrıdan sıyırıp süzüp dertlerden elenim, nelere düzüm yükümü düzüp yaşayıp gedirdim, neyledin adam. Yollarda yoruldum, izim olmadı. Bir hayat yaşadım, bizim olmadı. Başımı koymaya dizin olmadı. Özge ocaklarda yanıp kül olduk adam. Yollarda yoruldum, izim olmadı. Bir hayat yaşadım, bizim olmadı. Başımı koymaya dizin olmadı. Özge ocaklarda yanıp kül olduk adam. Bu temiz trendle meşgul da. Bravo Nazım. Çok sağ ol. Bravo, bravo Nazım. Bravo. Çok sağ olun. Yaxşı oxuyur. Yaxşı oxuyur. Bravo, bravo. Mənim bir dənə. Gəldi yəni öz musiqisi. Qulaq as, bu qoy dəli kimi tanış. Nə oxuyursan sən bayaqdan mən mahnımın üstünə? O yada düşdü, reski girdim abi havaya. Eybiyorum. Bir dənə sual vermək istəyirəm, amma yenə bayaqçı sualı oxşayacaq santexnika. Onda qoy qalsın. Qardaşım, yaxşı lefka ustası hardan tapa bilərik? Bax, mən sizə bir də Instagram. Lefka vuran da. Təmirdən təzə çıxmısan, o qədər deyir. Ayısa. Bir dənə söz deyim. Təmirdən təzə çıxan. Bax, belə bir dənə Instagram səhifəsi düzəldim. Müraciət eləsin cavab. Əgər yada baş üstə, onu bir dənə həssiyə deyərsən də. Lefkanı. Lefkanı. Baş üstə. Səndə ki, baxıram, bayaqdan az yeyir. Az yeyir. Bu şövşəli meylər. Abbas qardaşım, yaxşı yada baş üstə. Deyən, deyirlər. Deyirlər ki, Abbas qardaşım əvvəllər əməlli başdı. Allah'ım. İdmanla məşğul olurdu. Bir gün idmansız qalmırdı. Bəli. Bir xəstəlik kimi yaranmışdı. Abbas qardaşım niyə kökəldi? Hə? Birinci üzüm Abbas kökəlməyib, yekəlib, xahiş edirəm. İndi mən sizə bir dənə söz deyim. Deməli bir dəfə İstanbula getmişik səfərə. Abbasın lap o arıq vaxtlarıdır, hədsiz dərəcədə. İndi 100 qram kökələndə problem eləyirdi ki, yəni 100 qram kökəlmişəm də. Mən də yemək xoşlayan adamam da, ya mən ac qala bilmirəm, mümkün deyil, risk şəkərim düşür, nə olur bilmirəm, nəsə qarışır bir-birinə. Mənim nə günahım var? Birdən 100, ayıldı tərəziyə sıxdı, gördü 100 qram nəsə düz gəlmir haqqı hesabdan. Səmadın polunda problem olur, bu çəkisində problem var. Nəsə, dedi ki, mən bugün su dietasına başlayıram. Mənə nə hadiyyatı var? Mən yumurta yemək istəyirəm, mən nə bilim, çörək yemək istəyirəm, dönər. Gedmişsən İstanbula şirniyat, özün bilirsən də. Düşmüşəm onun dalına, əlimdə, hər ən əlində bir su. Quran axdı, bacan kimi su, bacan kimi su. Bir də baxdım ki,
7-8 saat vaxt keçib, heç nə yeməmişəm. Dedim çəki düşsün, özü yeriyirik. Yadına çox yerimək olmaz. Bir də gördüm, lazım ki məndən dala qalır. Deyir, qurbanım, bir dənə bax, orada bir sütlar yiyək, gedək də. Xahiş edirəm, mənim sualıma cavab verir. Verdi də. Yox, niyə? Yəni, astı da tövbə elədi onlara, ona görə. İdmanla niyə məşğul olmur? Getdi. Deyim. Vəsəl, dedim. Baş sponsorumuz Berik ISC-dir. Berik ISC bol-bol vitaminlidir, təbiidir. Və ən əsası, bol-bol çeşidləri var. Ananası, mangolu, limonlu, şaftallı, çoban yastıqlı və mangolu soyuq çaylar əsil ləzzətdir. Berik ISC hər mövsümdə dadlı və sevimlidir. Sponsorumuz Bakının ən gözəl mənzərəsində yerləşən Mənzərə Bakı restoranıdır. Nəfis və ləzzətli yeməkləri ilə, əvəz olunmaz xidməti ilə sizin əlamətdar günlərinizi unudulmaz edəcək Mənzərə restoranı yolunuzu gözləyir. Xüsusən Bakı mənzərəsində dostlarla səhər yeməyi. Əsrarəngiz Bakı işıqlarının fonunda şam yeməklərinin ən gözəl ünvanı Mənzərə Bakı restoranıdır. Buyurun qonağımız olun, ünvan Dağüstü Park. Əziz dostlar, Predo məhsulları çox keyfiyyətlidir. Nəinki keyfiyyətlidir, bir o qədər də sərfəlidir, hər cibə uyğundur. Ən gözəli bir üstündədir, Predo məhsullarını ölkəmizin bütün iri marketlərində, xırda marketlərində, aptekərlərdə rahatlıqla əldə edə bilirsiniz. Siz bizə zəng vurursunuz və yaxud da ki, mesaj yazırsınız, sevdiyiniz, seçdiyiniz Predo məhsulları düz qapınıza gəlir. Gəldi qapıya, pulu ver, məhsulu al da balamda. Predo məhsullarında nələr yoxdur ki, bax canım sədəsin, yuyucu tozlar, qabiyon şampunları, uşaq şampunları, gellər, nəm safetləri və hamımızın tanıdığı, sevdiyi, möhtəşəm əmiciliyi, yumuşaq uşaq bezləri. Mənlə danışın, ən gözəli siz ondansa Predo məhsulunu özünüz alın, bu keyfiyyətlə yaxından tanış olun. Final çayı 30 ildir öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmişdir və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərlə dəyişməyən keyfiyyəti və dadı ilə fərqlənən final çayı insanlar və məkanlar dəyişsə də ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Süfrələrimizə dad qatan, özəl günlərimizdə söhbətlərimizə sirdaş olan, ölkəmizin bütün bölgələrində sevilərək içilən final çayı öz dolğun, bergamot ətirli və dadı ilə çay sevənlərə fərqli hissəl yaşadan yeni Ultra Early Grey çeşidini təqdim edir. Təbii bergamot çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostalji anlar da yaşadır. Final çay, o bir klassikadır. Bizim tarlanın soyulmuş pomidorları mövsümündə tarlada bitən təbii yay pomidorlarından hazırlanır. Soyulmuş pomidorlar yay pomidorlarına xas olan bütün keyfiyyətləri özündə daşıyır. Hiqiyenik qaydada öz şirəsində hazırlandığına görə yay təravətini itirmir, özündə qoruyub saxlayır. Ona görə də qapağı açıb rahatlıqla həm şirəsini içə bilərsiniz, həm də yeməklərdə, salatlarda istifadə edə bilərsiniz. Əsl yay pomidorlarının dadını verdiyinə görə yayın vazgeçilməz yeməyi olan pomidor yumurta çığırtmasında da möhtəşəmdir. Hər anda, hər məkanda, hər evdə bizim tarla. Nazım, elə sual verim demişkən ki, gəzdim ora, o ölkə, bu ölkə. Öz travelim var idi. Mənim yox. Mənim yox. Yox. Mənim şərikinə. Siz məni kimlə səhv saldınız? Yox, yox. Mənim heç vaxt ancaq dəvə işinə baxmışam. Dəvə ilə səhvə çıxırdım. Şərikinə travelim var idi, bankrot elədim. Mənim elə bir travelim olmayıb. Nazım, bəs təzə aldığın evin altındakı 40 kvadrat metrlik obyekt? 40-a bax. Özə 40. Ay maşallah, Allah xeyir versin. Allah xeyir versin. Bu 40-dan arma olar. Sağlamla işlədəsən. 40-da öyrənən görəndə salam. Allah ağzınızdan eşitsin. Ama bizim evin altı yoxdur orada. Neyse, xeyirli olsun. Gönderin, xeyirli olsun. Çok sevinsin, düşmən çatmasın. Yenə də, yenə də göz qaytarmaq üçün. Ha. Ev yox, xeyirli olsun. Xeyirli olsun. Xeyirli olsun. Xeyirli olsun. Ənvər bəy, bax, qarmon, akardiyon, bayan, bu qədə var da, nə qani eləmədi ki, Renever? Aha. Aha. Əslində, işi uzun deyə onun. Hə, yəni, bu, amədə qədər gedər bu söhbət. Bu, biraz başqa alətdir də, yəni, belə alət yoxdur əslində. Bildikdə, niyə? Niyə görə, orada nə qani eləmədə? Nəyəsi odur ki, təmbəllik. Yəni, bir alətdə iki səsi almaq istədiyimə görə bunu elədim. Eyni zamanda bir əzizə pazonu böyütdüm ki, ehtiyac olmasın akardiyonu götürüb çalmağa. Düzdür, akardiyon aləti başqadır,
bir çox səsləri var, imkanları daha çoxdur. Müəllifi də özüdür. Bildirik. Azərbaycan qarmonu qalmaq şərti ilə, yəni bir əlavə diapazon və registr ki, tez-tez akordeon götürüb çalmağa ehtiyac olmasın. Çünki akordeon biraz həm ağırdır, həm də akordeon elə alətdir ki, onu gəyət ancaq sırf onu çalasan ki, onu profesional ifa edə bilərsən. Düzdür, biz çalırıq, eləyirik, amma ifa edirik o akordeon, profesional akordeon ifaçısı kimi ifa edə bilmirik, yəni buna etiraf eləməliyik. Səsindən istifadə edirik, qəşəng alınır, müvəqqəti olaraq. Amma aləti götürsən, orada biraz çox çətindir, başqa aplikaturada əl qoyuluşudur. Amma biz əslində qarmon çalanıq, yəni bir alətdə əlavə səsin olmağı və diapazonun olmağı böyük imkanlardır. Həm də onun ayaq üstü olmasını akordeona əməli. Vacib deyil, oturanda da ifa edə bilirsən, yəni ayaq üstü. İlk dəfədir görürəm ki, yəni tənbəllikdən iş qurursan. Əslində mən bunu qoru deyirəm ki, tənbəllik. Hə də, yəni daha rahat olsun deyə. Bəli, tənbəllik nəyə görə ki, yəni sən tez-tez aləti dəyişməyəsən. O barədə. Həm də ki, niyə də olmasın? Yeni alət, yeri deyir. Renever, adına da uyğun Ənvər Renever. Yox, mənim adıma uyğun. Var, var. Sətir altı. Sətir altı. Bir də, bax, toydur da, toyda səsküy olur. İndi bax, burada bizim musiqi işinə baxan. Səsi burada çox versəm, mən buradan həsrətə nəsə desəm, ya Nazimə nəsə desəm, eşitməyəcəklər. Nə, nə, baba yaxdan oradan mənə məsələn rejissor da nəsə deyir, hələ sakitçilik başa düşürəm. Biz çox vermirik səsi toy. Yox, mən nə edirəm? Toyda o boyda səsküydə gəlirlər zakaza, deyir, musiqiçi başa düşür. O səsküyü də başa düşür. Nə desə də başa düşür. Necə başa düşürsünüz? Onu Abbas mənim. Məsəl üçün, siz həkimdən resept alırsınız. Oxuya bilmirəm. Xəttə oxuyursunuz. Kim başa düşür onu? Aptekçi. Bəs, bəs, salam. Biz də aptekçiyik. Amma özəlsiniz, bir dəfə üzr istəyirəm. Abbasın saçı uzun olan vaxtı. Valla, bilinən kişi gəlib Abbasa mahnı zakaz eləsin. Seninlə gəzən vaxtları. Yox, Abbasa gəlib mahnı istəyib zakaz eləsin. Saçın qaldırıb qulağına deyib, bök eşidir. Valla. Doğru da. Saçın qaldırıb. Saçım uzundu, qulağım üstünə düşürdü. Saçın qaldırıb zakaz verib. Görürüm, saçımı tutur qaldırıb, amma ki, neysə. Deyib, birdən eşitməlisən. Sən deyəmə, saçını ona görə kəstirib, hə? Yəni, təmiz pərdən. Bir də məsəl üçün, bax, bizim ümumiyyətlə bütün musiqiçilərin ən sevmədiyi, mən bunu neçə verilişdə istəyirdim deyəm, yadımdan çıxırdım. Ümumiyyətlə, bir dənə jest var, onu həmişə rəqs edənlər bunu istifadə edirlər. Belə-belə. Yəni, bu, bu... Hansı mahnıdır bilinmir, yəni, bu, bəli, hansı mahnıdır... Yox, bu da ümumiyyətlə nəsə demək deyil. Akrobatikaya aid nəsə bu nəsə demək deyil, bu nəsə demək deyil. Yəni, ən gözəli yaxınlaşıb istəyini birbaşa sözlə demək lazımdır. Yəni, onu mənə göstərəndə, mən sadəcə olaraq baxmıram. Çünki mən o dildə başa düşmürəm. Var belə bir şeylər də var, bu problemdir. Yəni, insan istədiyi musiqini əgər ürəklə dinləyib və yaxud onu rəqs eləmək istəyirsə, onu yaxınlaşıb deməlidir. Hərəkəsindən başa düşmürsünüz. Məsələn, qaşqabağın mahnısını oxuyun. Ey, Aşqabadın mahnı. Aşqabadın deyib. O da Aşqabadın deyir, Aşqabağın yerinə gedir. Mən elə, bax, səhəcər demişkən jestlərin, mən ustada dəvət edəm bura. Ustada, Cəmiyyət Omozu bir dəvət edəm. Müğənnilər başa düşmür, bəlkə musiqiçilər başa düşür. Mən ustada dəvət edəm, gözəl alətində götürsün, həmin jestlərdən istifadə edəcəyik. Görüm ki, indi... Ənvər müəllim, üzr istəyirəm. Ənvər müəllim bir dəfə bir toyda görmüşəm. Ənvər müəllim hədsiz dərəcədə ona çox hirslənib və reaksiya verib. Özü çox möhtəbər bir toy idi. Aha. O, ona etirazını dərhal bildirdi ki, yəni musiqiçiyə bu cür müraciət olunmamalıdır və bu sifariş... Məsələn, 120 tempdə kimsə oynayır və yaxud qadın oynayır 60 tempdə. Bir dənə üstünə gəlir oradan əynlə bəynə ki, bir dənə... Cütçü. Bu çən əyində şalvar var da, rahat oynaya bilirsən. Bu qadınlar yubqa ilə cütçü nədər oynasın? Bu tərəkəmə oynur da, məsələn. Bu nədər dəyişək? Bunun hər şeyin məqamını musiqiçi, yəni profesional daha yaxşı bilir. Əgər toyunun, məclisinin yaxşı keçməyini istəyən adam, əsl ağıllı insan, musiqiçinin işinə mani olmamalıdır. Ki, o öz işini o aparsın. Ya da ki, qarşılıqlı anlaşılma ilə olmalıdır. Səbirlə, izahatla, sözlə, himcimlə, orada işarə edən yox. Bu mahnıları istəyirik. Əlbəttə. Bu musiqiçi onu harada sınışdıracaq, harada eləcə özü bilər də. İndi himcimi görək də, görək musiqiçilər. Həmin jestlərdən istifadə edəcəm mən. Himcimlə başa düşəcəkmi? Ustad, mən jestlərlə sizə elə bir ki, həmin o, belə deyə də, toyda o məxluqlardan, məxluqlar var, musiqiçilər. Məxluqlar. Onlardan biriyəm.
məhluqat olan. Onu indi bir dənə söz deyim. Bəyəqləri burada danışdıq. O şeyi Ənvər müəllimə necə göstərə bilər? Yox, o başqa şeydir. Bir var tələ mahnılar, hərəkətlər var, o jestlərdən hansısa mahnını başlarsan, rəqs mahnı tapacaq. Məsələn, mahnı tapacaq. Mən göstərəm, görüm, indi ustad biləcək mən hansı mahnı istəyirəm. Məsələn, ən sadəsən başlayın. Oyna həsrət, oynaya sifariş edər. Təsəvvüzə gətirin ki, mən rəqs edirəm, ustad da bir Süleymanı havasından başlayıb. İran tərənnümləri. Oradan. Tatu belə olur. Ya, ya. Yo yo. Nazır ama. Hadi o. Önəmlidir. Yəni oynayır. Yox, yox. Əvvəldə göstərdiyim məsəl üçün sənə bir dənə jest bu ya bilinir ki, bu qaytağı. Bəli, bəli. Bu belə göstərəndə nə papaq göstərirsən də. Amma bununla bunu bəlkə jest ona yazırlar, o yazılır. O başqa şeydir. Mahnı. Elə toy. Bu hansıdır? Tango. Tango. Tutur. Ayağız sal arasında. Toylardan... Tango en əlasıdır. Bəli? Tango. Vals. Ha, bu vals oynayarıq. Gel vals oynayarıq. Abbas, dur gedək. Yağışlı havada. Dur la bilək. Gəl biz gedək. Gedək. Gənclər oynasınlar. Aha, aha. Nazir. Hırran. Nazir, çay bəyəndi mi? Çox gözəl. Bəs mənzərəni. Çox gözəl bir təbiətiniz. Təşəkkür edirəm. Ata, sən necə etmirsən? Abi. Bəs bunu göstər. Yok. O şey,
Uzun dərə bax, uzun dərə. Vağzalı ilə yekunlaşdıraq. Uzun dərədir bu. Uzun dərədir bu. Ümumiyyətlə, bak bizim belə gözəl rəqslərimiz var. Bəli. Çox. Bizim belə gözəl dahi bəstəkarlarımızın bəstələdiyi rəqslər var. Bizim el şənliklərimizdə bu rəqslər səslənməlidir. Cıq atayısı, tərə kəməsi, yanıq kərəmi, gözəl aşıq mahnıları var, yoxsa bəzi tərəmələr var. Mən onu Ənvər müəllimdən eşitmişəm bir dəfə, da indi o sənətkarı qeyd eləməyəcəm. Yəni, orada da dəyişiklik olub da o vaxt. Ənvər müəllim deyir ki, əvvəl rəqsləri çalardılar. Cəmaat anca rəqs oynayırdı. Yəni rəqslərə oynayardılar. Bax, niyə qulaq asırdılar? Oxu oynayaq söhbəti oldu. Rəqqaslar oynayırdı. Hə, yəni rəqs eləmək istəyirsən, gözəl rəqs eləyənlər oynayırdı. Hə. Hamı yox. Oxumalı mahlara da qulaq asırdılar. Bəli. Ay sağ ol. Bu belə indi deyir ki, falan şey oxu oynayım, yəni dəyişib də o da dəyişib. Aydındır. Gəl nəmir. Amma sənin gözəl aşk etməyin var. Gətirdim, mən pul verə olmadım. Ustadı, zəhmət olmasa. Əyləşin, mən davam eləyə. Toyladan sözmüşəm Abbas. İstəyirəm sənə kəsə bir belə sual verim. Mənə çox maraqlıdır. Belə yandır reisimi dağıdır. Yandır da qəlbim. Deyir ki, sizin binanın altında o yerdən mən də götürmək istəyirəm. Ha, məncə də xeyirli olsun. Xeyirli olsun. Xeyirli olsun. 40 kvadrat deyir misin? 40 kvadrat nağma olar. 40 kvadratın gəl börək qurban qutara bu. Hə, mən sənə gəl sual etmək istəyirəm. Çox maraqlıdır mənim üçün. Bu indi Allah bol eləsin. Bu toya gedib oxuyursunuz elə. Çay da qutarır. Hə, çay da qutarır. Mən süzəlim. Bu gedirsiniz ki, pulu alırsınız. Pulu, məsələn, toyun əzəmət haqqı oxuduz, pul alırsınız. Bu pulu bax toydan sonra saydılar, verdilər. Yerində sayırsınız, yoxsa gedib oturursunuz maşında, biraz ağırlandan sonra maşını çəkirsiniz qırağa, bir dənə avariyanı yandırırsınız, başlayırsınız saymaq. Avariyanı yandırırsınız. Bu proses necə olur? Ürəyim partdırır mən. O işə bizdə maliyyə xidmətinin əməkdaşı Emin Hüseynov. Hə, özünüz məsuldur. Ona zəng vurursunuz, ona soruşur. Mən çünki o işlərlə maraqlanmıram. Mənim işim oxumaq. Sənətkarlarımızdan biri, Ənvər müəllim. Dahi sənətkarlarımızdan biri, indi sağır, Allah ömür versin, dadını çəkmirəm. Hə, bunu toya dəvət ediblər o vaxt. Gətirə bilir, məsələn, tutam 5000 manat pul verməlidirlər, hamısı manatlıqla veriblər də. 5000 manatı. Hə, o da sayır, yaşlı adamdır da, xanəndədir, çox dahi adamdır, dadını bilmir. Hə, 1, 2, 3, 4, 5, 15, 20, 25. Bir nəfər gəlir, ay falan kəs müəllim. Xoş gördük, həmcə toyda hesab qarışdı. Xoş görüşdü, zat təzdən başlayıb 1, 2, 3, 4, 5 sayır gəl filan. O pulu da ona verən sənətkar varmış da, başqası. 1-2-3 dəfə belə olub, axırıncı da gələndə, bax, 5000-ə çatır, bax, bax, oradadır. Biri gəlir ki, bəs filan oğlun adını deyib, deyib ki, oğlu uzun avaq evləndirirsə, Allah qoysa. Deyib, əfəs filan kəs qoyur ki, başım qarşı və məllim. Bu anda mən gəlirəm. Yenə gəldi sən. Sən çayı soyuq ver, stəkan istəyirəm. Yox, bayrı qurma olur, babanı istəyirəm. Toyda söhbət düşmüş yəni. Aha, eşdim yenə nəsə. Yenə nəsə eşidim. Bu şayədir. Şayənin bir dənə... Yaxşıləməyəm. Bir dənə mümür əbbən də adına bax. Sarıbaş arvat, yox, yox, acıqadır, mən yadım. Acıqadır, öyle bu rəqbə. Sənə bir şey bağlayacağım, dadına bax, deyə admaqışdır. O bir dənə salını verim, mən yedim. Yox, qarşı deyil, uca qarşı deyil. Getdi. Bax, bunun rəngindən gördüm. Hindistan restorana gedmişim, Milanda. Mənə deyir ki, mən gedim əlimi yumağa. Çıxanda gördüm ki, çörəyi batırıb, belə bu rəqdə bir əqqabım ağzına. Bax, belə eləyir, bax. Bir tatlı şeydir, qəs ayrı şey yiyir, mən yedim onu. Dünyanın ən acılı, ən acılı bir pripa. Elə bir, mən də yeməyə həvəsladım. Danış qurban. Deməli... Dey, get. Bir dənə sarıbaş arvatdır. Şayən bu yayıb, üzü yadımda dövür. Bol olsun. Sarıbaş arvatdır bilmirəm. Şayən bu yayıb. Bol olsun, erişənlikləri, toylar. Bu toyda axırda pul var, ha toy. Bilmirəm, rəqəm nədir. Bilirəm, böyüdür, amma... O, pul... İki yerə bölünür, yoxsa... 28. 28-70. İkiyə? Qaraçko nömrədə. Qardaşım, deyəlsin. 16 yerə. 16 yerə, bəli. Dədəm alıb kimi. Bəli, 16 yerə. Sənəcər, şabaş da bölünür də, hə?
Ümumiyyətlə bizdə elə şey olmur. Olmur. Şabaş şey. Olmur. Şabaşı tək Abbas getirir. Kəlliklər bölünmür. Orada riyazi məsələlər var. Yaxşı, Abbas. Sür deyilsə, ən çox şabaşın nə qədə olur? Bə niyə soruşmursunuz? Yox, bə niyə soruşmursunuz? Ay, balam, təzə albomun çıxıb ondan danışır. Soruşuruq da, ondan da danışır. Yox, ondan danışır. Toyun qiymətini şeylər... soruşmuruq ki, Abbas. Ümumiyyətlə, nə toyun qiymətindən, ümumiyyətlə, bilirik, bu maddi tərəfidir. Yəni, o texniki tərəfdir. Onlar ümumiyyətlə mənə aid olmayan bir şeylərdir. Siz məndən soruşun, toyda nə oxuyursan, toyda nə bilim, hansı əziyyəti çəkirsən, necə olur? Maraqlı hadisə danış, ayətdə orada nə qədər kim qazandı, bu nə qədər getdi. Səndinə nə qədər xərcləyirsən, mən sənə deyim. Toya xərcləyirsən. Yox, bizim millətin ən gözəl... ümumiyyətlə sənətimə yaradılırma. Bizim millətin ən gözəl xüsusiyyətlərindən biri də insanların varını dövlətini hesablamaqdır. Gözəl xüsusiyyət işləyib, yəni bu otururlar əməllə hesablar. Məsələn, bugün mən 3 manata toya getmişəm. Onun axadı 30 günə vururlar da. Yəni, bir dəfə getmişəm, 30 günə vururlar. Yaxşıdır da. Hesablar 90 günə belə, bu belə. Biz toy qiymətini soruşmadık. Şabaş elə şeydir ki, danışmırsan. Gətirdi, atdı. O şirinlikdir də, şirinlikdir. Onu deyirəm ki, ən çox nə qədə atıblar? Yox, bilirsiniz, yəni çox da olub, az da olub. Biz o maraqlı deyilik. Biz ümumiyyətlə, yəni onun marağında olmamışıq. Maraqlı deyil, biz, o toyda oxuyaq. Yox, yox. Bizim işimiz... Çünki biz ora dəvət alanda biz artıq qanararımızı alıb gedirik ora. Bəli. Ona görə razılaşıb verilən pula gedir. O kifayət yox, o kifayət edir. Yəni o maraqlı deyil. Ki, nə bilim o. Amma əslində mən bilirəm ki, məsələn bizim şahidir. Yox, şahidir. Ən belə əminlikdir. Sevmədiyiniz bir şey olub ki, məsələn kimsə sizə zəng vurub, məsələn Abbas müəllim, toya dəvətin danışmışsınız eləmisiniz. Deyiblər ki, bəs yüngülü var, nəsədən keçmək eləmək. Eləməmişsiniz, sonra bir başqa dostunuza eləmişsiniz. Belə arada siz pis olmuşsunuz, hallar çox olur. Deməli, o uzun illər bundan öncə bu başa alıb gedirdi. Üzüm gəlmirdi məsəlsin demə. Dedim, ey, böyük, yaxşı, nə isə. Gedib dostumdan çıxırdılar, məsələn, dostum deyirdi. Hə, deyirəm, yaxşı, problem deyil. Sonra bu zəng vurdu, mənə niyə elə olmadı? Bu söhbətlər çox başa alıb getdi deyənə artıq... Ona görə də başa alıb yəni, gedir, xəyal, ürək, sorun. Yəni, ya hə, ya yox. Bəli. Orada çünki bu... Bizim bir dəfəli oldu, qiymətlər hamıda... Dosta güzəşt yoxdur yəni, artıq. Yox, ümumiyyətlə, güzəşt deyəndə Brilliant xanımın da bir yaxşı bir sözü var. Həmişə onu mən deyirəm. O bir dəfə mənə demişdi o sözü. Mən ondan xahiş elədim ki, bəs belə-belə dostum... Dostumun toydu, bəs oram gələrsiz, bəs biraz qiymətlə. Deyir, ada, ada deyir, dostum mənə xərcləsin da, deyir, mən gedim düşməndən alım. Yəni, başa düşürsün, dostum mənə zəng eləyirsə. 200 matın olmaz sən. Dost sən də sən. Yəni, başa düşürsünüz, elə bir şeylər var ki, onun mənim üçün dəyəri həddindən artıq çox böyüdür. Amma müəyyən bir məsələ var ki, yəni biz müəyyən bir hədd var da, oradan o tərəfə getmək olmur. Amma mən bir şey şahidəm ki, Abbas, ümumiyyətlə, həmişə biz onun məclislərdə də qeyd edirik ki, Abbas xeyirdən, şərdən, Allah heç kimə şər qismət eləməsin, xeyirdən, şərdən qalan adam deyil və elə tədbirlər olub ki, tam belə deyim, imkanı olmayan, heç ümumiyyətlə Abbasın bu günləri öhdəliklərini yəni, ödəyə bilməyəcək qədər yəni, gücü olmayan insanlar var ki, Abbas olan tədbirlərində, məclislərində, hətta rayona belə getmişik, şəhərlərə belə getmişik. İnanın, ora pulla gələn ifaçıdan çox oxuyub Abbas. Bax, mən bunu səmimiyyətlə deyirəm. Mən də şahidəm. Yəni, vicdanla deyirəm. Dayanmadan, axır, bəy özü utanıb ki, yəni, mən dost kimi gəlib də Abbas, bura, o pulla oxuyan bir də oxumayıb. Yəni, Abbasın bu xüsusiyyətləri var. Amma ümumi, mən özüm də təşkilatçı kimi əziyyət çəkirdim. Nədən? Məsəl üçün, deyirdilər ki, filan məsələ nə cürdür? Deyirdik ki, bu qiymətdir, tutalım. Oradan zəhv vururdular, çıxırdılar, 2 manat, 3 manat, 5 manat fikirləşirdilər ki, mən ya üstünə qoyuram, ya yalan danışıram. Artıq elə deyil. Artıq hamının qiymətləri bilir ki, budur, vəs salam. Ya gəlim sənin üçün bir mahnı padar qoxuyum, çıxım, gedim. Ya da qardaş, cəma burada çünki 15-20 nəfər bu buradan bəhrələnir, ailəsinə, uşağına ruzu aparır. Ona görə bunu tək şey tərəfinə də baxma olmaz kommersik. Qazandığımız pulu heç. İşyerlətər olmalıdır ki, elə biz saat 10-da kabinetə girib 6-da işdən çıxmalıdır. Öyle ki, bizim də işimiz budur. Biz də 6-da girib 10-da çıxırıq. Biz də tərsinədir. Tərsinə. Və ona görə bizim də işimiz budur, kabinetimiz budur. Bir söz deyim, deməli qazandığımız məsələn pulu hesablamaq asandır. Çox asandır. Hə, deyil. Eşitdi, hə, bu qiymətə gedir, nə bilim nə.
Amma bizim xərclədiyimiz pula hesablaya bilmirlər axı. Mən sizə deyim, onun aranjmanı, onun klipi, onun geyimi, səs havadanlığı, aləti, ümumiyyətlə bu hamısını bir mahnını almaq. Ondan başqa da mahnını aranjman eləyəndə yəni o demək deyil, pulunu verdim. Yox, o aranjman eləmək üçün musiqiçilərin xərci, studiyanın xərci, xərcləri də ordadır. Yəni yox, mən hələ indi öz yaradıcılığımla bağlı mən xərcləri da yəni hesablasam, bu ümumiyyətlə həddindən artıq çox eləyir. Niyə? Çünki mən keyfiyyəti sevən adamam. Mən tamaşaçımı keyfiyyətsiz bir məhsulla qabağının qarşısına çıxa bilmərəm. Nə mən, nə qaytağı ansambla. Biz həmişə keyfiyyəti fikirləşmişik, həmişə düşünmüşük ki, musiqini adı dinləyəndə o musiqidən zövq alsınlar deyə biz nə etməliyik? Biz o məhsulu keyfiyyətdə etməliyik, hər tərəfli. Həm aranjmanını, həm klipini, həm səslənməsini, hər bir şeyini keyfiyyətdə eləmək üçün də onun xərci də olur. İcazə versəz, mən də bir iki əlavə edeyim. Yəni, əslində, biraz rəsmi kimi çıxdı, amma bilirsiniz, yəni, heç kimin qəlbinə deyməsin, yəni, fərq var da, nisbiliyi var, hər bir şey. Yəni, ola bilər ki, bəzi insanlar musiqi, yəni, ifa, ümumi baxırlar ki, flankəs aparsın toyu, flankəs aparsın, o ansambl olsun, bu müğənni olsun. Amma əslində bu reallıqdır ki, fərqlər var. Bəzi insanlar da, yəni hər bir, daha doğrusu hər bir insan da o fərqini tuta bilmir. Bəli. Yəni baxır ki, ifa eləyirlər, oxuyur, toyum şən keçdi, hər şey əladır. Yəni məcburam onu deməyə ki, əslində bizdə çox fərqlidir. Biz toy ifa eləyəndə hətta vuruşuruq bir-birimizin arasında. Yəni o dərəcədə bizdə ifa, toy ifası, yəni toy çalğısı üçün, yəni məclis çalğısı üçün can qoyuruq da. İllərlə, artıq 25 il olacaq ki, belədir. Yəni, qırırıq bir-birimizi. Sırf peşəkar səhnə. Bir dənə artıq not gələndə, başqa bir akord səhv olanda bir-birimizə baxırıq. Yəni, çünki toy çalğısında məşq eləmək mümkündür. Yəni, bu bədaiyyətən işlər olur, bayaq dediyimiz kimi. Hər bir rəqsə can qoyuruq ki, burada qəşəng olsun, bu yaxşı olsun. Yəni, heç kimin qəlbinə deyməsin, elə anlar görürük ki, yəni ona gülməyimiz gəlir ki, bəzən insanlar ona gözəl də pullar da verirlər, havaldır xoşları, amma baxırsan ki, orada o iş gedmir. Əslində o iş deyil. Yəni, burada bəzən düşünürlər ki, nə fərq var ki, məsələn, həmin puldan 3 dəfə az verərik, gəlib çalarlar. Yəni, o fərqi də hər insan hiss eləmir. Mən onu nəyə bəraət qazandırmıram. Sadəcə olaraq bu illərin zəhməti, günlərin, yuxusuz gecələrin zəhməti və avadanlığın çox kaliteli olmağı, yəni musiqiçilərin seçimi olmağı, hamının, bilirsiniz, yəni o bayaq həci söylədiyi bir gün iş gördük, onu vurdular 30 günə. Bunun 30 gününü işləmirik biz. 30 gününün 20 gününü, 15 gününü məşq edirik, hazırlaşırıq. Bunlar elə-belə deyil, yəni göydən olmur. Yəni düzdür, istedad var musiqiçilərdə, amma biz bu çalışırıq bunu. Icebergin görünən tərəfini görürlər, görünən tərəfini görmürlər. Bir ərzində yanvar, fevral, ağır aylar, may, nə bilim, toy olmur. May, boş ay. Ramazan bir ay, iki ay məhərrəmlik, iyun, iyul, bodrum ayları. Tardı, cəmi bir ay işləyir. O bir aylarında 30 günü toy, təkib bol olsun toylar. Məsələn, belə səhnə görürsən ki, görürsən səhnədə 28 nəfər musiqiçi var. Yəni, bu səhnəni görürsən, bu faktdır. Baxırsan ki, 28, mən 3 nəfər ifa edir. Öbürlər yalanla. Doğru. Mən məcburam onu deməyək ki, yəni bunu hər adam görmür, bunun fərqini tuta bilmir. Onda elə bax, bu dəqiqədə Abbas Bağırov o keyfiyyətli mahnılarından birini də ifa eləsin bizim üçün. Elə indi oxuyacağım mahnı da bizim gözəl bəstəkarımız Faiq Sücəddinovun gözəl bir... Mən zaftırıq hələ bu qədər mahnı eşitməmişdim. Necə? Zaftırıqda hələ bu qədər musiqi eşitməmişdim. Səhəriyim mən. Mən istəyirəm indi bir gözəl mahnı ifa edim. Bizim gözəl bəstəkarımız, dəyərli bəstəkarımız Faiq Sücəddinovun gözəl bir bəstəsini ifa edin və bu mahnını mən sizə həsr edirəm. Çox təşəkkür edirik. Və burada olan bütün dəyərli insanlar. Mən, Abbas, təşəkkür edirəm. Biz sənətkarın mahnısı ilə, ifası ilə verişimizi də yekunlaşdıracaq. Mən elə fürsətdən istifadə edib təşəkkürümü bildirəm. Ustad, çox sağ olun. Sağ olun, siz sağ olun. Gəldiniz, şərəf verdiniz. Sənətkar, təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm. Nazım mənim, təşəkkür edirəm. Mənim dostum, qardaşım, canım. Allah mənə. Çox tez keçdi ya, bax, heç bilmədiyi ki, saat. Mən elə bilirəm, hələ qabaqda vaxtımız var, söhbətlər eləyəcəyik, suallarımız var. Hələ pulları tam sayıb qutarmamışdıq. Hələ yeməklər gəlir. Yeməklər də var. Buyur, Abbas. Onda elə mahnını tək bizə yox, bütün tamaşaçılara da həsr eləyək. Bizi izləyən, bizi dinləyən, burada olan, ümumiyyətlə mən
hər birinizə bu mahnını oturuq. Bəli. Sağollaşırıq sizlə. Gələn həftənin şənbə günü bizi yenə izləyin. Bugünkü kimi gələn həftədə çox maraqlı qonaqlarımız olacaq. Axtar dolan dünyanı Dostlar şirin dostanı Dostu yaxşı gündə yox Çətin günündə tanı Axtar dolan dünyanı Dostdan şirin dostanı Dostu yaxşı gündə yox Çətin günündə tanı Gəlin, gəlin, a dostlar Mənim sizə sözüm var Bugün dost şərəfinə Qoy səslənsin arzular Dost min arzu diləkdir Dostu yünə ürəkdir Dostu olmayan insan Ax, nəyə gərəkdir Gəlin, gəlin, a dostlar Mənim sizə sözüm var Bugün dost şərəfinə Qoy səslənsin arzular Ulduz ay ola bilməz Bulaq çay ola bilməz Hər kəsin öz yeri var Dosta tay ola bilməz Ulduz ay ola bilməz Bulaq çay ola bilməz Hər kəsin öz yeri var Dosta tay ola bilməz Gəlin, gəlin, a dostlar Mənim sizə sözüm var Bugün dost şərəfinə Qoy səslənsin arzular Dost min arzu diləkdir Dostu yünə ürəkdir Dostu olmayan insan Ax, nəyə gərəkdir Gəlin, gəlin, a dostlar Mənim sizə sözüm var Bugün dost şərəfinə Qoy səslənsin arzular Qoy səslənsin arzular Dostdan şirin Dost